Salam, sabahınız xeyir olsun, gününüz uğurlu. Hər kəsə gözəl illər, xoşbəxt sabahlar arzusu diləyib bugünkü verilişimizə start veririk. Bugün dəvət etdiyimiz qonaqlarımızla birgə bayramdan gözləntilərimiz nələrdir? Bayramı necə qarşılamaq lazımdır? Demək olar ki, bu həftə boyunca elə mövzumuz bu haqda olub ki, yeni ilə, elə yeni arzularla, yeni istəklərlə, gözəlliklərlə qədəm qoyaq və aktual sosial problemlərdən biraz uzaq olaq. Əgər siz də bizə qoşulmaq istəsə 050-243-96-36 WhatsApp nömrəmiz aktivdir. Buyurub fikirlərinizi, suallarınızı, arzularınızı, istəklərinizi bizimlə bölüşə bilərsiniz. Geyimimə görə Gəncəmolun 2-ci mərtəbəsində yerləşən Lady Charm Qadın Geyim Mağazası təşəkkür edirəm. Əgər dəbli gözəl mövsümə uyğun bayrama görə ziyafət geyimləri əldə etmək istəyirsinizsə, buyurub mağazaya üst tuta bilərsiniz. Bugünkü qonaqlarımız isə Muxtar Əssadov, hüquqşünas. Sabahınız xeyir olsun. İmamverdi Vəliyev, Gəncə Marif evinin rəhbəri. Sabahınız xeyir olsun. Çox sağ olun. Taciyə Mehdi Soy, psixoloq. Sabahınız xeyir olsun. Sizə gözəl bir şərait yaratmışıq ki, əvvəlcədən bütün xalqımızı həmrəlik günü münasibəti ilə və təqvimin dəyişməsi münasibəti ilə, yeni ilin gəlişi münasibəti ilə təbrik edəsiniz və ürəyinizdən gələn arzuları, istəkləri, həm yeni ildən gözləntiləri, kimlər nə gözləyirlər və bu il necə olacaq, bax, danışasız, deyəsiz, bölüşəsiz. Bir daha xoş gördük. Taciyə xanımla başlayaq da bizim bacımız. Təşəkkürlər, təşəkkürlər. Hər kəsi təbrik edirik, hər kəs yeni ili yeni bir həyəcanla qarşılamağını, xoş həyəcanla qarşılamağını arzu edirik. Ümumiyyətlə, hər şey bir ardıcıldır. Əgər biz doğulandan yaşayırıqsa və günlərimiz, saniyələrimiz bir-birinin ardınca gəlirsə, deməli ki, xoşbəxtliyimizi davam etdirə bilərik. Baxmayaraq ki, yeni ilin başlanğıcıdır, amma xoşbəxtliklərimizi bu ilə daşımağı hər kəs üçün arzulayıram. Və eyni zamanda iradəmizdən, ağlımızdan, zehnimizdən istifadə edərək həyatımızda baş verən hər hansı bir negativ hallar, narahatlıqlar varsa, onları da sözün əsl mənasında kəsmək, geridə qoymaq, irəliyə baxmaq daha gözəl olar. Çox gözəl, Muxtar müəllim. Bizim həmişə belə deyək, gözləntilərimiz də olur. Ancaq nədənsə bu təqvim dəyişəndə elə bir insanlarda belə bir xüsusiyyət yaranır ki, bütün ili başlayırlar planlaşdırmağa. Yəni, o bir neçə gün içərisində, belə deyək də, insanlarla bölüşürlər, özləri özlərinlə, belə deyək, planlaşdırırlar. Yəni, bu necə təsir eləyir insanlara? Yaxşı mı haldır, yoxsa biraz sual işarəsi qoya bilərik? Çox, mən sizin fikirləşdirdiniz, səsləndirdiniz fikrinizdən tam razıyam. Ümumiyyətlə, plan çox yaxşıdır, çünki insan hansısa bir hədəfə çatmaq, bu qarşısına məqsəd qoyur ki, bir il müddətdə, məsələn, bu müəyyən uğurlar əldə etməliyəm, nailiyyətlər əldə etməliyəm və bununla bağlı bu çox düzgün bir işdir. Sözsüz ki, hər bir adam ona deyilir, Azərbaycan dilində belə deyil, arzular deyirlər də, arzudan doğan arzular, yeni ildə yeni arzular təbii haldır. Mən alqışlayıram və müsbətə doğru yüklənməklə bu arzuları arzulamaq lazımdır. Arzularla yaşamaq çox gözəl şeydir. Ən azından ümid yaranır. Hə, Taciyə xanım, insanda ümid yaranır. Ümid də çox gözəl haldır ki, insan gərək heç vaxt ümidini itirməsin. Həmişə belə deyək də, həyata dolu-dolu baxsın. Arzu ruhun xəritəsidir. Yeni il müjdəsidir. Müjdəsidir gələn günlərin. Yeni il elçisidir saf diləklərin. Və mən də bütün xalqımızı yeni il münasibəti ilə təbrik edirəm. Qoy bu yeni il xalqımıza, elimizə, obamıza rifah, sevinç yatırsın. Taciyə xanım dediyi kimi, pozitiv baxaq ki, pozitiv olaq. Sülh olsun, əminəmanlıq olsun. Təbii ki, yəni yeni il ilə qarşılayaq ki, üzümüzdə təbəssüm, ürəyimizdə sevinç dolu bütün negativləri
kənarda qoyaq. Yəni o ildən bu ilə heç kim o ağrıqları, o pis hadisələri daşımasa məncə yaxşı olar. O deyirlər 365 günlük yeni təqvim başlayır. Doğrudan da o təqvim bax yazılışda deyil. Onu qəbul eləsə insanlar məncə Taciə xanım daha ümidli, daha arzulu bir il ola bilər. O 365 gün mənim təqvimimdir deyə özümüz üçün qəbul etsək, heç kəs istəməz ki, günü, saniyəsi narahat keçsin. Əgər biz başqası haqqında belə negativ düşünürüksə, özümüzdən kəsmiş oluruq. Özümüzə qıymamalıyıq, ruhumuza qıymamalıyıq ki, mən kimin fərqi yoxdur, kimin olursa olsun, negativ düşüncəsini özümdə daşımış olum. Və onun üçün də mənim təqvimim başlayırsa, mən o təqvimi daha gülərüz, daha şən və eyni zamanda müəllim söylədiyi kimi planlı şəkildə etməyimiz daha gözəl olar. Plan bizim arzumuzun sadəcə yazı üzərində məntiqi bir çıxarışıdır. Ona görə də arzular elə gözəl bir insanda qığılcım yaradır ki, sonunu gördüyümüz nəticə deməkdir arzu. Biz hər şeyi arzulayanda onun birinci xəyalını beynimizdə qururuq. Əgər xəyalını bəyəniriksə, onu arzu etapına keçiririk. Və arzularda artıq görürük ki, istəyə bilirik. İstədikdən sonra ən belə rahat şəkildə məqsəd formalaşır. Məqsəddən sonra hədəf gəlir. Hədəf, düşünün ki, məqsəd qapıya qoyulan bir tirdir, hədəf onun orta nöqtəsidir. Biz əgər öz oxumuzu atanda qapıya yox, həmin o dairənin üzərinə vururuqsa, sevinç hissi gəlir ki, mən məqsədə vurdum. Amma həmin o ortada olan qırmızı nöqtəyə vuranda hədəfimizə çatdığımızın fərqində oluruq. Bu yeni ildə də hər kəsin o özünün tirini, məqsədini bəlirləməyi arzuluyuram. Eyni zamanda planlı və arzu ilə yaşamaq sağlam insanın bir göstəricisidir. Çünki o insanlar əslində bu həyatı ağına bozuna baxmadan yaşayırlar ki, normal düşüncə tərzi ilə özlərini harda görəcəklərini düşünə bilmirlər. Arzular bizim xarakterimizə uyğundur, yaşam şəraitimizə uyğundur, ailə və digər mənəvi dəyərlərimizə uyğundur. Onun üçün arzulayan insan bir növ özünü tanıyan insandır. Hər kəsin əqidəsi ilə arzu və nəticəsinin uzlaşmasını arz edirəm. Çox gözəl. Bax, bugün fikir versəz ki, biz seçilmiş qonaqlarımızı və dəvət etdiyimiz qonaqları dəvət eləmişik. Səbəb nə idi? Çünki bugün də sizin fikirləriniz bizim üçün çox önəmlidir. Muxtar müəllim hüquqşünas kimi dəvət eləmişik, ancaq bizim verilişlərimizin birində o qədər gözəl yanaşma etmişdi ki, yəni günlə, tarixlə, insanların belə deyə də xasiyyətinlə, xüsusiyyətinlə bağlı. Ona görə də dedik, bugün də yəqin ki, bu illə də bağlı sizin yəqin ki, əvvəlcədən bir araşdırmanız olub və bu ildə doğulan insanlar üçün də deyilənə görə çox uğurlu olacaq və biz arzu eləyərdik ki, hər kəs üçün bu il uğurlu olsun, hər kəs üçün yeni uğurlar gətirsin, şans gətirsin. Yəni, belə deyək də, insanların həyatında o qədər gözəl hadisələr olsun ki, yəni bu il onların belə deyək, həyatlarına möhür vursun. Tamamilə doğru fikirdir. Çünki bu astrologiyada siz bayaq qeyd etdiniz ki, əvvəlki verişlərimizdə də dedi, burada numerologiya elmi var, orada rəqəmlərin toplusundan alınan rəqəm, belə deyək ki, həmin ilin ifadəsində 2000, deməli 23-cü il 2, 3 və 2 rəqəmidir, 7-dir. 7 rəqəmi də bilirsiniz ki, o 7 illiklərin sonu, sonra gəlir 7 gün, istirahat günü. O 7-lər çox böyük rol oynayır həyatında hər kəsin. Ona görə ki, 7, 14, 7 yaşında uşaq məktəbə gedir, 14 yaşından o, onun belə deyək ki, cinsi formalaşır, belə deyək, 21 yaş həddi buluq yaşır və yeni ailə qurmaq. Bu baxımdan dövləti söhbəti də var. Yəni, dövlətdə 7-liklər yeni bir formasiya qurur. Yəni ki, Venera ulduzu altında elə bir ki, şey, il dəyişir. Venerada yeni texnologiyaların mənimsənməsi, yeni bir baxış, iqtisadiyyata baxış. Biz sizin fikrinizə uyğun deyim ki, səhvlərin korrektirovkası bu əsas məsələlərdən biridir. Ümumiyyətlə, mən həmişə fikirləşirdim ki, o 70 il biz Rus dövründə yaşadıq. Orada neçə gün elə dalbadal bu verişə gəlməzdən əvvəl orada qurultaylar keçirilirdi hər 5 ildən bir. Demək istəyirəm ki, 5 ildən bir keçirilən qurultayın çoxsunda elə bir mahiyyət yox idi. Olubdu nova ekonomistika proqramı, yeni o işıqlandırmazad. Əsas iqtisadiyyat məsələsi 8-ci qurultayda mən baxdım ki, məsələ həll olunub. O da Veneriyanın üzərinə düşürdü. Gənə, o nəyə görə Veneriyanı gətirir? Orada mənə baş verib, deməli orada Gramikaydı ya Kasigi, ikisindən biri durur, deyir ki, biz yeni dövlət qurmuşuq. Yəni,
bilirsiniz de proletariatın diktatorasıydı. Bütün belə deyək ki, burjaziyanı məhv eləmişdilər. Bir neçə gruplar orada təmiz tarixdən silinmişdi, işgüzar gruplar. İndi bunlar da fəhlə sinifi idarə etməni bacarmırdılar. Sonra bir diktatura yaratmışlar da, məsələləri zadı belə işlədirdilər. Və axırda o qurultayda bir təşkil irəli sürdü ki, gəlin dövlət sifarişlərindən əlavə biz məsələlərə sərbəstlik verək. Onlar yeni elə bir ki, xalq istehlakı malları istehsalasınlar, həmin əldə olunan qazancdan özlərinə evlər tiksinlər. Deyək ki, o 2-5 illik davam elədi. İnanırsınız, o nə qədər yüksək belə deyək, göstəricilər əldə olundu. Sonra mənə elə gəlir ki, o park nomenklatura idarə etməni itirməyin xətirini onu ləğv elədi. Amma çox böyük səhv idi. Görürük ki, həmin yolu Çitayda getdi. Çünki məsələləri ancaq dövlət sifarişindən işlətmək olmaz. Bu cür böyük məsələdir. Dövlət sifarişi yerinə getirin, sərbəstliyi verin. Qoyun, onlar əlavə pul qazansınlar. Yəni, bütün dünya iqtisadiyyatı ona bağlıdır ki, gəlir gətirsinlər. Ona görə də mənim gözləntilərim də budur ki, indi biz yəqin o bu tarixdən dərs alıb, bu müəyyən prosesləri yenidən karakterifik etmək, yenidən baxmaq, bax, bu nəticələr yaxşı olmalıdır mənim fikrimdə. İnşallah, ümid eləyək. Ümid inamın yarısıdır və təbii ki, hər bir insan... İlimiz onu verir də. Həmin il onu verir bizim. Həm də Venera yerə ən yaxın planetdir. Mən düzü çətim, bilmirəm o qədər məlum dediyi qədər öyrək. Dan ulduzu da deyirlər yeni Veneraya, Zöhrə ulduzu da deyirlər, Zöhrə də deyirlər. İnşallah ki, yəqin ki, bu dan ulduzu xalqımız üçün də bir işıq saçan bir ulduz olar ki, biz ondan da neçə illərdə yarımçıq qalmış işlərimizi davam etdirə bilərik. Və eyni zamanda qalibiyyətdən sonraki illərdən hesab olunur. Bilirik ki, biz qalibiyyətdən sonra əslində ikili bir duyğu yaşadıq. Həm qalibiyyəti, həm də eyni zamanda qalibiyyəti bizə bəxş edənlərin taleyini, onların əzizləri ilə bağlı olan taleyi. Amma sanki indən sonra daha çox qalibiyyətə, qalibiyyətdən gələn rifaha köklənirik deyə daha çox müsbət duyğularla yaşaya bilirik. Yəni, bu köklənməyə bacarmışıq mı, Taciyyə xanım? Bəli, bacarmışıq. Zaman-zaman olur. Doğrudan da hər şey, insanın ruhu belə yaşama adaptasiya olmalıdır. Artıq o adaptasiya baş verir. Birincisi, insan ilə bir quruluşa malikdir ki, adaptasiya səsində rahat gedir. Çünki beyin quruluşuna baxanda biz əgər orada düşünsək ki, qarşımıza çıxan hər hansı bir acıda mən ömrümün sonuna kimi onu unutmayacağım, orada unutulmaq lazım deyil, unutmaq vacib deyil. Sadəcə elə bir quruluşa malikdir ki, müəyyən zaman keçdikdən sonra insanlar həmin dərdə belə adaptasiya olunurlar. Çünki əgər belə olmuş olmasaydı, hər insan çökərdi. Yəni, burada hansısa bir dəstək vasitəsi ilə mi insanlar bu belə deyək də baş verən hadisələri qəbul edə bilir, yəni atlaya bilir belə deyək, yoxsa insan elə yavaş-yavaş siz demiş buna özü zamanla adaptasiya olur. Ən yaxşı vasitə nədir? Kimdənsə dəstək mi almaq, yoxsa bu zamanı gözləmək? Əslində, dəstək ala-ala zamanı gözləmək daha çox gözləməlidir. Çünki biz əslində həmin dönəmlərdə tamamilə zamanın axınına buraxmış olsaq, biz fəsadları da gözləməliyik orada. Çünki hər kəs fərqli adaptasiya olunur. Kimisə problemin ortasında sinir sistemini həddindən artıq belə deyim, rahat buraxdığı üçün özünü toparlaya bilmir. Kimisi bura kimi yığdığı təcrübədən, savaddan, zehindən istifadə edərək özünü ayaqda saxlayır. Kimisinin ən yaxın gələcəyi görür deyə qorxulur. Baş qaldırır. Kimsə ən uzaq gələcəkdəki xoşbəxtlikləri görür deyə ümidlə davranır. Hər kəs fərqlidir, hər kəs fərdidir. Onun üçün hər kəs öz postunda dəstək olmalıdır. Yəni, burada bir nəfərin, bir strukturun üzərinə güc düşmür. Hər kəsin üzərinə güc düşür. Hətta dayanacaqda dayanan bir yoldaşın belə, orada bizi daşıyan hər hansı bir sürücünün belə, aparıcının belə, psixoloqun belə, təşkilat sədrinin, vəkilin, musiqiçinin hər kəsin boynuna düşür ki, hər kəs olduğu postdan dəstək olmağı bacarsın. Çünki... Çox sağ olun. Niyə? Çünki fasilə saatımızdır. Fikrinizi unutmayın. Fasilədən sonra elə sizin fikrinizdən davam edəcəyik. Qısa ara verəcəyik fasilə saatımızdır. Artıq bizim daimi izləyicilərimiz bilirlər ki, bu saatda mətbəx rubrikasına keçid veririk. Qarşıdan da bayram gəldiyinə görə yəqin ki, xanım da bizim üçün xüsusi seçim eləyib. Gəlin elə birlikdə izləyək, görək ki, xanım bizim üçün nə hazırlayacaq və biz onu bayram süfrəsi üçün hazırlayıb, stolumuzun üzərinə qoyub ən yaxın insanlarımıza təqdim edə biləcəyik ya yox.
Məni izləyən hər kəsə Allahın salamı olsun. Yeni il süfrələrinə özəl Şam ağacı salatının hazırlanmasını paylaşmaq istədim. İnşallah ki, hər birimizin yeni ildə süfrəmizdə bu cür gözəl nimətlər olar. İndi keçək hazırlanma qaydasına. Əvvəlcədən bütün ərzaqları hazırlamışam. Lazım olacaq bizə bişmiş yumru düyü. Düyünü sadəcə bişirirəm, ondan sonra süzürəm və soyuduram, qoyuram kənara. Və bir ədəd toyuğun döş ətini bişirib, tam həl bişirib didmişəm. Yarım stəkandan da az qozu, yəni belə deyim də qovrulmuş qozu üyütmüşəm. Qozu üyüdəndən yəni üyütmüşəm. 2 ədəd yumurtanın sürtkəcin xırda gözündən keçirtmişəm. Bir 100 qram da qara gavalını, şirin qara gavaldan söhbət gedir. Yəni aşlıq gavalı deyil bu. Şirin qara gavalını xırda-xırda doğramışam. Bir də lazım olacaq bizə mayonez. Üzəri üçün isə şüyüd və nardan istifadə edəcəm. Hazırladığım bütün ərzaqları qabın içərisinə əlavə edirəm. Yəni bişmiş toyuq, yumurta, ardıca düyü. Düyünün 1-2 xörək qaşığımı saxlayıram sonda dekor üçün. Qozu da əlavə edirəm, qara gavalını da əlavə edirəm. Qeyd edim ki, əvvəlcədən toyuğun döş ətini bişirdikdə duz əlavə etmişdim. Düyüyə duz əlavə etmişdim deyə. Mayonezin də tərkibində duz olduğundan salata duz əlavə eləmədim. Amma siz istəsəz duzun istiotunu vura bilərsiniz. Və ilk öncə qatışdırdım. Ardıca 2 dolu xörək qaşığı mayonez əlavə edib qatışdırıram. Bu salatın, yəni bu salatda çoxlu mayonezə ehtiyac yoxdur. Şam ağacı forması verirəm salata, belə gördüyünüz kimi. Çox rahatdır. Yəni bu şəkildə belə şam ağacı forması verirəm. Ondan sonra kənarda şüydü xırda-xırda doğrayıram və hazırladığım salatları şüydün içərisində hər tərəfini o üz-bu üzünü şüydlə örtürəm. Yəni ağacın rəngi də, yəni şam ağacının rəngi formasına salıram. Ən sonda üzərini narla bəzəyirəm. Sanki şam ağacının oyuncaqları bir görüntüsü verir. Baxın, üzərinə kök də, qaroxdan, yəni sarı qarğıdalı ilə də bəzəyə bilərsiniz. Bu tam sizin öz zövqünüzdən asılı olan bir şeydir. Mən narla bəzədim. Bişmiş düyünü isə boşqabın kənarlarına əlavə edərək qar görüntüsü vermək istədim. Nə qədər gözəl alındısa, bunu siz mənə deyəcəksiniz şərhlərdə. Salat ayrılıqda çox ləzzətli salatdır, çox dadlı salatdır. Mütləq şəkildə yəni hazırlamanızı tövsiyə edirəm. Görüntü olaraq isə sırf yeni il süfrənizə özəl gətirəcək bir görüntüdədir salat. İnşallah ki, hazırlayarsınız, bəyənərsiniz. Elə biz də buradan fikrimizi bildirək ki, doğrudan da çox gözəl və bayram süfrəsi üçün, belə deyək də, görüntü baxımından ləzzətini biz də hazırlayıb yedikdən sonra biz də orada rəylərdə bildirərik. Əlinizə sağlıq. Ancaq mən hər gün qeyd edirəm ki, xanımın səsi elədir ki, o iştahsız insanı da iştaha gətirir. Yəni, yemək istəyirsən, özə elə vaxtda təsadüf eləyir ki, səhər-səhər gəlirik, çıxırıq efirə, artıq buradan efir bitdikdən sonra nahara hazırlaşırıq. Yəni nahar vaxtında nuşicanlıqla sizin hazırladığınız xörəkləri yeyə bilərik. Bəli, bayram əhval ruhiyyəsi necə? Niyə qəbul eləmirik ki? Hazırlayarıq, bir bayram süfrəsi təşkil eləyərik. Nə qədər sizi verilişə dəvət eləyə bilərik? Bax, o şəraiti yaratmışıq. Belə deyək də, indi musiqili qonağımızı dəvət edəcəm. Gözəl bir musiqi dinləyin. Ondan sonra da verilişdən sonra planlaşdırarıq. Gözəl bir bayram süfrəsi təşkil edərik. Daimi qonaqlarımızı necə deyirik, çağırırıq. Bizim üçün xoş olur ki, özəl günlərimizdə onlarla söhbət eləyək. Elə özəl süfrələrdə də təbii ki, özəl insanlarla o həm söhbət olduqda, fikirlərini, planlarını bölüşdükdə nə xoş o insanın halına. Davam eləyərik və mən İsa İskəndərovu dəvət edirəm. Gəncəmizin gözəl seçilmiş müğənnilərindən biri və musiqi ilə davam eləyirik. Sabahınız xeyir olsun. Gəlin bu tərəfdən mənim yanıma. Xoş gördük, xoş gəlmişsiniz. Neçə gözəl bayramlara çıxasınız. Sizdən bax, mən də bütün hər kəs salamlayıram. Hər kəsin yenilini təbrik edirəm. Sizin də xoş gördük sizləri. Salamlayıram sizləri. Təşəkkürlər. Yanan hər bir şəmin pərvanəsi olmuş, hər zamanın məhəbbət əfsanəsi olmuş.
yanan her bir şemin pervanesi olmuş. Her zamanın mehabbet efsanesi olmuş. Zamanımızın mecnunu ben neylesi sensen. Her güzelin aşığı divanesi olmuş. Zamanının mecnunu ben neylesi sensen. Her güzelin aşığı divanesi olmuş. Təşəkkürə, çox sağ olun. Sizin bu yeni ildən gözləntiniz nədir? Nə istəyərdiniz? Hansı belə deyək də arzularınızın əgər səsləndirmək istəyirsinizsə, həyata keçməsini istəyərdiniz? Arzularım hər kəsə çoxdur, həqiqət çoxdur. Amma istəyərdim hər kəsin öz arzusuna çatmağını arzulayardım. Kimin nə arzusu var? Ən böyük arzunuz odur ki, çox gözəl arzudur. Doğrudan da. Hər kəsin nə arzusu var, Allah o arzulara çatdırsın. Amin, inşallah biz də arzu eləyirik ki, sizin o ürəyinizin hansısa bir gizlin güşəsində hər hansısa bir arzu varsa, inşallah bu il reallaşar və 2023-cü il hər kəs üçün düşərli, uğurlu il olar. Çox sağ olun, İsa dəvət edəcəyik yenə gözəl musiqilərinizlə bizim verilişimizi belə deyək də işıqlandıracaqsınız. Təşəkkürlər.
Deməli Taciyə xanım, fikriniz belə bitməmişdi ki, biz danışırdıq ki, hansısa o negatif hisslərin, hansısa baş verən bəzi hadisələrin biz istəsək də, istəməsək də bunları kənarlaşdırmaq, bunları geridə qoymaq üçün bizim dəstəyə ehtiyacımız varmı və dəstək almalıyıqmı? Yoxsa bunu zamanın öhdəsinə buraxmalıyıq ki, zamanla bizim yaralarımız, zamanla bizim fikirlərimiz, zamanla bizim dərdlərimiz azalar və tamamilə insanlıq hissidir, bir dəfəlik yox olub gedir. Sözsüz ki, dəstək vacibdir. Çünki zamanla yaralar sağalmır. Sadəcə, əksər hallarda qaysaq bağlayır. Qaysaq bağlayan yarıya da o qədər həssas oluruq ki, kimsə toxunar, nəsə toxunar, o yenidən açılar. Və həmişə həssas nöqtəmiz o olanda bizim enerjimiz onu qorumağa sərf olunacaq. Onun üçün o mövzunu, o yaranı bağlaya bilməkdən ötürü doğru yanaşma vacibdir. Əgər bir şey mümkündürsə, onun həlli üçün niyə narahatıq? Mümkün deyilsə, niyə narahatıq? Yəni, bir ifadə yazmışdım, mən biraz köbut səslənsə də əslində həyatımda çox böyük dönüş nöqtəsi etmişdi özüm-özümü ayıltmaq barədə. Bir şey haqqında hədsiz çox düşünürdüm və onda ağlıma gəldi ki, fikirləşmək ağıllılıqdır, fikir eləmək axmaqlıq. Çünki fikirləşəndə nəticə yönümlü olur, nəsə edə bilirik. Amma fikir eləyəndə heç bir şey edə bilmirik. Sadəcə zamanımız və enerjimiz getmiş olur. İndi bizim fikirləşdiyimiz məqamlar çoxdur. Çünki həyatdır, həyatdan bağlı, yaşamaqdan bağlı düşüncələrimiz var. Amma fikir edəcək məqamlarımız yenə də mümkünsüzə calanırsa, əgər belə düşünürüksə, niyə onun barəsində aşırı düşünməliyik? Və insanlara eyni zamanda bu yaxınlarda 21 günlük psixoloji dəyişim marafonuna başladıq. İlin sonu ilə bağlı xanımlarla və orada hər kəsə verdiyim tapşırıqlardan biri buydu ki, mütləq bir vərəqin başlıq hissəsindən yazın. Mən özümün və başqalarının həyatına toxunuş edə biləcək bir insanım. Biz bu cümləni dərk etdikdə başqalarını nə aşırı günahlandırmırıq, nə də özümüzü gücsüz görmüş olmuruq. Və el olan təqdirdə qarşımızda narahatlıq yaşadığımız insanlarla belə onlarla eyni səviyyəyə gəlməməkdən ötürü, narahatlığımızı artırmamaqdan ötürü o toxunuş sehirli çubuğun bizdə olduğunun fərqinə varacağıq. Sehirli çubuq bir mücərrət bir anlayış deyil. Sadəcə məndən keçən yaxşı hansısa bir xüsusiyyətlər, davranışlar var. Fərqimizdə olmaq vacibdir. Biz axı ili yaşayanda gözəllik yalnız qarşıdan gözləmiş olmuruq. O gözəllikləri bəxş edə bilməkdən ötürü impulslar bizdən də getməlidir. Bu, bizim özümüzə qarşı hörmətimiz və şəxsiyyət kimi gücümüzə bələd olmağımızdır. Təbii, bəzi hallarda insanlar öz səhvlərini qəbul eləmirlər, öz elədiklərini görmürlər. Məsəl üçün, o günahı başqasında görürlər, o səhvi qarşısındakı insanda axtarırlar. Doğrudan da həmin insanların, mənə elə gəlir ki, elə illəri, günləri hədər gedir. Bəli. Yəni, elə özləri özlərindən əlləşirlər. Niyə görə? Çünki günahlarını tapa bilmirlər, qəbul edə bilmirlər. Çünki günahı tapmağın özünü belə məğlubiyyət kimi görürlər. Bəli. Amma əslində günahı özündə olan günah deməkdə yanlışı, səfi, relsdən çıxmağı görmək intellektual tamlıq əlamətidir. Biz ağıllıyıq deyə əslində relsdən çıxdığımızın fərqindəyik. Bəzi insanlar düz uçurumun ucunda olurlar və orada belə görmürlər. Bəzilərində söylədiyi bir ifadələr var ki, mən sözü bir dəfə dedim, bitdi. Yəni, mən sözümdən dönmərəm. Əgər o söz mən uçuruma aparırsa, sevə-sevə dönərəm. Bəli. Çünki ağıl problemi, təhlükəni görüb geri dönməkdir və eyni zamanda bəzən biz düşünürük ki, qalib o zaman olacaq ki, mütləq irəli gedəcəyik. Bəzi qalibiyyətlər var ki, qarşındakı insanın qarşısından geri getməyə də səbəb olmalıdır. O yenə də o özünü problemin ortasında görməməkdir və hətta bizim rəqiblərimiz belə bizlə eyni gücdə olmalıdır. Biz bəzən çox təəssüf ki, rəqiblərimiz bizdən qat-qat aşağı olanda da meydana girməyi özümüzü rəva görürük. Hər zaman qalib bildiyin ortama niyə girmək istəyəsən ki, kimə sübut etmək istəyəsən? Bu sübut bircə sənin özündən asılıdır ki, qalibiyyət duyğun var, gücün var, qarşımdakının gücünə bələdəm və oyuna girsəm mütləq ki, qalib olacağım. Ona görə enerjimiz orada yox, daha çox bizə öz güvənli hiss etdirəcək məqamlara köçürmək vacibdir. İnsan yolunu azan yanlış gedəndə, yolunu yanlış gedəndə, nə qədər getsə belə, o qədər də məqsəddən, hədəfdən uzaqlaşmaq olur. Uzaqlaşır, doğru. Və yerində dayanmaq lazımdır və görməlisən ki, düz getmirsən və harada səhv etmişəm. İnsanın böyüklüyü ondadır ki, harada səhv etdiyini, harada yolunu azdığını bilməlidir. Özü bilib, özü düzəltməlidir. Özü deyib, qayıtmalıdır həmin o yerə, durduğun yerdən düzəltməlidir və həmin yerə qayıdıb, oradan düz getməlisən. Yoxsa başqa cür yoxdur. Və bizim ən böyük faciələrimizdən biri, Taciyə xanım sözü həqiqətən o qədər gözəl dedi. Həyatda odur ki, mən dedim qurtardı, mən belə demişəm. Və özü çox vaxt insan özü fərqində olur ki, səhv demişəm.
Sadəcə o səhv deməyi özündə qarşıda bilmir. Çünki qarşı tərəf belə onun səhv dediyini o bilir ki, məsələn, onu qəbul eləsə ki, səhvim başqa bir şeylər olacaq. Bilirsiniz, o artıq başqalarının... Ən böyük faciə də odur ki, yəni kənardakı belə deyək də, özümüz özümüzü qəbul etmirik, o hansı səhvlərimizi qəbul etmirik. Hətta kənardan müdaxilələri belə, ən azından yaxşı yanaşmaları da belə eşitmirik, dinləmirik. Çünki ya biz sözün özünün mahiyyətinin fərqinə varırıq, ya da ki, onu deyən adamın kimliyinin. İkisi arasında narahat vəziyyətdir. Əgər negativ düşüncə bəslədiyim bir insandırsa, onun bütün sözü mənə negativ gələcək. Yox, əgər xoşladığım bir insandırsa, səhvi belə mənə doğru gəlmiş Ağzını olacaq. Ağzını açmadan belə bəzi insanlar var ki, doğrudan da insanda qıcıq yaradır. Bəli. Yəni, baxırsan ki, bunun sənə nə baxsa bir dəfə bir xoşuna gəlməyən hərəkət eləyə bilər, söz deyə bilər. Ancaq onu elə bir illərlə biz üzünə demədən, içimizdə böyüdə onu irəli aparırıq və nifrət oyanır. Anır insanda, Muhtar müəllim. Tamamilə doğrudur. Burada insanda fiziki və belə deyək, qüsurlar necə əmələ gəlir? Biz anadan olan hər bir insanın deməli birinci aydakı ad gündən sonra enerji aşağı gəlir, ikinci ay yuxarı gəlir. Belə simvolik dəyişmələr gedir ilin axırına kimi. Və belə deyək ki, yuxarı enerjik vəziyyətində olanda, müsbət aylarda olanda insan özünü çox yaxşı hiss eləyir. Ona görə ki, bədəndə olan o maddələr mübadiləsi, belə deyək, enerjinin çoxluğu ona o əhval-ruhiyyəni yaradır. Bu aşağı düşən də enerjilər, məsəl üçün, 3-cü ay, 5-ci, 7-ci, ən pis də 7-ci aydır. Orada enerji 3 dəfə düşür. Çox düşəndə bu deməli nə baş verir? İnsan o özündəki olan bayaq o enerjinin yuxarı olanda konfort hissini itirir. Və onun istəyir, hər bir şeylə kompensir bitirləsin. Bəzilər gedir mağazadan, bu işləyir çoxlu nəsə almağa ki, məndə nəsə çatmır. Başa düşmür ki, nə prosesdir. Alış-veriş edəcək, düzələcək. O da lazımdır, amma daha ifratat varmaq. Bəziləri kimisə həmişə günahlı çıxardır ki, özü damir bitirləsin psixologiyasında ki, mən düz deyirəm. O qabravalı bir yumorist deyir ki, siz niyə yoldaşınızla dalaşırsınız tez-tez? Deyir, çünki onun səhvləri çox olur. Ona görə mən onu deyəndə o da etiraz edir, dalaşırıq. Deyir, bəs sizin səhvləriniz, mənim heç vaxt deyir səhvim olur. Bu yumordur. Yəni, ola bilməz ki, insanın səhvi olmasın da. Yəni, söhbət ondan gedir. Demək, məqsəd nədir? İnsanlar müəyyən, belə deyək ki, qidalanma mədəniyyətini pozanda da elə enerji konfortunu itirirlər. Mən bir dəfə bir yoldaşa dedim ki, sən bu qədər yiyirsən. Deyir, bəli. Özünü pis hiss eləmirsən, deyir ki, həmişə pis hiss eləyirəm, deyirəm, onda gərək az yiyəsən. Onu ki, bu boyda hiss et, oradan da halı qarşı, skoru gəlir. Yəni, bu alüdələr var da, insan var ki... Başqa hansı alüdələr var ki, insanı özünü özündən belə deyirək, digər insanlardan uzaqlaşdırır, bizim fasiləmizdən sonra daha geniş şəkildə fikrinizi deyərsiniz. Qısa aradan sonra davam edəcəyik. Dünyamda ışıq yox imiş gözlərindən öncə Həyatım nura büründü mən səni görüncə O baxışlar mənim dərdimə dərmandı gəl Həsrətin sonumdu ölümümə fərmandı gəl Qara zülmətlər içində yox oluram Güneşi sen əvəzək gəl Dəri dəryaya düşmüş əmətrini nəfəs et gəl Nə olar çağır qoyma ki qərq olum xilas et gəl Həyat eşqini bəxş eləyən mənə o incə səsdir Uzaq olsa
nefes et gel. Ne olan çağır, duyma ki gargolum, hilas et gel. Hayat eşkini bahşeleyen bana o ince sesdir. Uzak olsan da sevgini hissedim, varlığım bestir. Çox sağ olun. Bu gözəl həzin musiqi üçün hərdən birdən lazımdır. Elə deyəsən, lap mövzumuza aid oldu. Ya, lap yerinə düşdü. Belə deyək də, təşəkkür edirik, yenə dəvət edəcəyik. Buyurun, Muxtar müəllim. Yaxşı fikirdir o, çox yaxşı fikirdir. İnsan 7-ci ayın payına düşürdü o da. Hə. Belə deyək ki, insan bilməlidir ki, heç bir hal daimi deyil. Nə sevinç halı, nə kədər halı. Maraqsız olardı. Elə daim ya sevinç, düzdür, kədəri Allah heç bir kəsə qismət eləməsən. Ancaq eyni belə deyək, elə hər gün eyni halı yaşasaq, mənə elə gəlir ki, monoton həyat insana belə yorar. Onu belə ifadə edirlər ki, həyatın anlamı nəfəsdir. Hətta nəfəs belə alırsan, onun ən neqativi olan vermə anıdır da. Vermə anı olmadan o alma verməyə nəfəs deyə bilmərik biz. Bəli. Yəni o belə vacibdir, o vermə anıdır. Ona görə də bu həyat onsuz da iki zövqün üzərində qurulub. Bir həz duyğusudur, bir ölüm duyğusudur. Onsuz da bu vacibiyyətdir, bu olacaq, amma ona köklənmək o qədər də vacib deyil. Çünki vacibiyyətdir, olacaq, kökləndiyimiz şey bizim üçün hərəkətə gətirməlidir. Bu onsuz da baş verəcəksə, onun üçün niyə hərəkət eləyim ki? Elə ondansa yaxşı mənada əqidəmə, xarakterimə, peşəmə, yəni dəyərlərimə uyğun həzz duyğusunu yaşamaq daha gözəldir. Buyurun. Sizin xanımın sözünə qüvvət deyək ki, biz hər birimiz individ kimi, belə deyək ki, fərd kimi, cəmiyyətin bir toplumun bir hissəsiyik və hər birimiz bilməliyik ki, birimizin tutaq ki, neqativ bir fikrimiz bütün cəmiyyətə sirayət eləyə bilər. Ona görə dedik ki, fikri tamamlamaq olur ki, nə qəm, nə belə deyək ki, sevinç hissi daimi deyil. İnsan bu halları normal qarşılamalıdır. Və deyək ki, bilir ki, həddən artıq sevinç olanda da insan həyatını dəyişə bilər. Bilirsiniz, həddən artıq o predel vardır, onu keçmək olmaz. Sevincin müəyyən hissəsində insan özünü, ən əsasda baxırsınız, belə gülməyin özü də. Bir uğunuq deyir, güldü və öldü. Yəni belə şeylər var. Bunu görəcək, qəş şeylərdir. Olmaz o həyəcanı yaşatmaq belə deyək ki, insana. Nə bir şey belə deyək ki, həddən artıq normalı keçmək olmaz. Nə də qəmlərin o dərin qəmlənəndə insan xəstələnir, psixoloji gərginlik yaradır. Bunun üçün vətəndaş olaraq hər kəs fikirləşməlidir ki, mən cəmiyyət üçün edirəm. Birincisi, yəni ki, o hamı da o adam var ki, deyir, atalar sözü deyir, ağlayanın bir dərdi var, gülənin min dərdi var da, belə bir şey. Yəni bu mənfi fikirlər, rusların sözündən desiniz, balinoy qalabı, yəni ki, ağırlı başlı cəmiyyətə çıxmaq, nə bilim, o həyəcan yaratmaq olmaz. Yəni ki, hər kəs bilməli ki, vətən üçün, evlad üçün, dövlət üçün, bir də Allah yolunda nə etmişəm? Bir müsbət, o il başlayanda bunu fikirləşməlidir ki, mən bu neqativlərdən uzaq vətən üçün nə edirəm, məsəl üçün hansı tövsiyəni verirəm, yaxşı vətəndaşam, yaxşı belə deyək ki, bizim vətəndə bilirsiniz ki, necə yarandı. Yəni ki, 30 il işğaldan sonra qələbə, indi burada dövlətimizi qeyd etməmək olmaz. Təbii. O lider prezident kimi bunu etmək, hər adamın işidir. Ben Fransada Napoleonu 100 illərlə xatırlayırlar ki, qələbə, məsəl üçün, Napoleon belə. Yəni, bilirsiniz, tarixdə şəxsiyyətlər idarə edir həmişə. Özünüz gördük ki, bu tarixi proseslərdə biraz siyasətə gedək. Dövlət başında normal bir əqidəli adam olmayanda, ya
ölkə idarə etməkini qonşumuzda da görürük də nələr baş verir. Elə mən havaq İrana getmişəm, elə havaq getmişəm, görmüşəm burada ya üsyandır, ya camma, çaxnaşma deyirdim buna ölkə. O qədər narazılıqlar var ki, dövləti etmək üsulları da çoxdur. Məsəl üçün, Sovet hökuməti quruldu, bilirsiniz ki, orada nə üçün quruldu? Mən indi Konstitusiya hüququndan dərs deyirdim Aqrar Universitetdə. Orada həmin məsələlərlə bağlı uşaqlara o 8 saatlik iş saatini təqdim edəndə həmişə onu xatırlayıram ki, əvvəl 12 saatlik iş günü olub, 12 saat. İnsanlar, deməli, o Romanovlar 300 il idarə etmədə olublar. Bilirsiniz, Romanovlar, Çar 2. Nikolay. Bunlar da o qədər, deməli, həddən artıq xalqdan uzaqlaşmışdılar. Və belə deyək, sosial hüquqlar zatlar tapdalanırdı. Camaat inqilaba bir qığılcım lazım idi. Bunların camaatın tələbi 8 saatlik iş günü idi. Yəni, bir şey deyil. Yəni, o inqilab oldu, belə 8 saatlik və burada baxırıq ki, belə deyirlər də, bolşeviklər hakimiyyətə gəldi və orada bir neçə əsərlər, bir neçə partiyalar yarandı. Amma bir partiya dominir vitələdi. Həddən artıq o Komünist Partiyası. Daha inqilabın beşçilərini Trotskin zadı döydülər, qovradılar yerini. Gangsterlər tutdu. Belə deyir. Bu vətəndaş cəmiyyəti yaranmadı da. Yəni ki, Stalin gəldi, o daha pis, məsəl üçün, belə deyək də, açıq indi tarixi şəxsiyyət olsa da, amma bu bürcün özü çox davakün, çox qəddar bürcdür. Yəni, indi adını çəhməyim bu bürcünün, bilənlər bilir ki, bir nəsə bürclər var ki, onlar çox qəddardırlar. Ümumiyyətlə, bu bürclərə inanç, yəni tamamilə düzgün doğru. Bir şey, doğrudur. Tamamilə doğrudur. Yəni, xarakter baxımından, məsəl üçün də, mən indi fikir vermişəm, Amerikada hər ikinci prezident paşdı. Belə deyək ki, şir bürcü olub. Bill Clinton, Barack Obama və s. Yəni, liderlər var da, tarixdə, məsələn, lider bürclər var. Yəni, şir bürcü o lideriyə aid olan... Onlar cəmiyyətə yenilik gətirirlər, yeni transformasiyalar gətirirlər, idarə etməni dəyişirlər. Müəyyən işlər görürlər ki, xalq onları, belə deyək də, o seçkidə orada debatlar keçirir və onlar həmin o xalqın, belə deyək ki, çox əksəriyyətin səsini ala bilirlər. Və liderliyi, və budur da liderlik. Yəqin burada o ünsür də haradasa rol oynuyor, hə? Yoxsa indi bütün şir bürclərinə aid? Yox, ünsür, dörd ünsürümüz var. İmam Əhməm, bürcünüz nədir deyərsiniz biraz sonra? Əqrəb bürcü. Muxtar bəhəm, elə biraz o bürclər haqqında da məlumat verər. Əqrəb bürcünün xüsusiyyətləri nələrdir? Əqrəb bürcü çox güclü bürclərdir. Bunlarda ən çox odur ki, bunların özündən asılı olmayaraq tez-tez biz görmədiyimiz qüvvələrlə təmasa girirlər. Onların enerjisi ona itir. Özündən asılı olmayaraq, bütün bu əqrəblər, baxıcıların 80% belə baxıcıdır. Əqrəbdir, hə? Bu Ziraddin, Zat, bunlar hamısı əqrəblərdir. İmamverdi müəllim, yəni sizin tanımadığımız tərəfləriniz də varsa... O özündən asılıdır ki, o... Təbiidir. İnsana görə məsələsində... Mən həmşə deyiləm ki, qayıdın özünüzə, onlar təmaslı olurlar. Özlərinin asıl olmayaraq ki, bunlar efiri çox güclü olur və bunların heç xətirinə dəymək heç kimi məsləhət bilmirəm. Bunlar belədir ki, bunlar doğrudan da... Böyük qüvvədilər, biz də çox istəyirik, iman verilməli. Bəli. Bəs, Taca xanım, sizin bürcünüz nədir? Oğlaq bürcü. Oğlaq? Bir neçə gün sonra adlı. Aha, inşallah. Oğlaq bürcü cəmiyyət üçün çox yararlı olurlar. Onlar adətən bu oğlaqlar deməli bəşəriyyətə o qədər müsbət çalarlar gətirirlər psixologiya ilə, çox şey ilə. Mən deyim ki, bir neçə prezidentlər də elə onlar belə deyək ki... Işıqıcı var. Doğrudan da bunlar oğlaqlardır, yəni ki, bunlar... Biz sizdən onu gözləyirik, Taciə xanım, inşallah dəstək. Əsas odur ki, cəmiyyətə xeyir versinlər, əsas odur. Məsəl üçün, biz Ruslarda bir sözü, кто знает, тот вооружен. Hər kəs öz bazasını biləndə, məsəl üçün, müəllim özü də güclüdür, bunu yaxşı tərəfə, əgər idarə etməyə başqa yerə zövqləsə, yaxşı bir iş olur. Amma negativ düşüncələrin qurbanına çevrilməsinlər, bir onu deyirəm də. Bu olsun. Amma belə hər kəs yaxşıdır. Bəs dolça bürcü?
İndi necə dərindən nəfəs aldınız? Era Vadeliyə dolsa bürcü bunlar ən ağıllı bürcülərdir. Ən ağıllı bürcülərdir. Bunlar yəni bunların bir əsr, yəni bunlar indi Era Vadeliyə başladı. Bundan qabaqki eramız bilirsiniz də şey idi, Xacirov idi da. 100 il sonra gəlir Vadeliyədə, Vadeliyədən. Xacirovlar ancaq belə deyək də sağlamlığı uşaqlıq dövründə çox xatalı keçir. Ona görə də bu 100 ildə görsünüz o xatalar, müharibələr çox idi. Amma indi Era Vadeliyə gəlib, amma baxmayaraq ambisiyalı adamlar hələ müharibələr adam. Mən təəccüblənirəm ki, bu necə üst-üstə düşməsin. Adətən üst-üstə düşür bu. Görünür ki, razum dolcun pabricdat. Yəni ki, ağıl üstün verməlidir, üstünlük verməlidir. Bu Vadeliylər üstün gəlməlidir. Həmişə onlarla lekçi. Vadeliy ilə bizdən ötəri problem görünən bir məsələ 2 vur 2-dir. Vadeliylər üçün onlar çox asanlıqla eləyirlər. Belədir. Biz siz nədir Fəcə xanım? Onlar düşünürlər, belə deyək də, öz səhvlərini belə deyək, qəbul eləməyə bacaran insanlardır müəyyən bir halda. Yəni qarşı tərəfdə günah axtarmaqdansa iman verməm, necə diqqətlə baxırsınız? Mən dolçuyam. Ona görə belə böyük böyük ürəklə danışır. Muxtar müəllim biraz mənfi bir şey desəydi boynuma alası deyil idim. Burada sakit dayanasıydım. İnsan var ki, iman verməm, sözünüzə qüvvət. Səhər yuxudan oyanır, oxuyur məsəl üçün onun bürcündə bugün onu nələr gözləyir, nələr ola bilər, gününü o cür planlaşdırır. Mən də o cür insan deyiləm. İntihacə xanım, sizin fikrinizdən sonra ona da münasibət bildirər ki, bu cür ümumiyyətlə özünü səhər-səhər bürcü oxuyub kökləməyə, kökləmək olar və yox. Buyurun. Mən ümumiyyətlə bu dinə deyirəm, heç vaxt o qədər, daha doğrusu inanmamışam deyəndə ciddiyə almamışam. Bir dəfə Qəzənfər Paşayevin bir kitabı var idi, 6 il Qəzvə və Fərəz sahillərdə. Bu kitab əl-əl gəzirdi və hamı da o kitabı almaq istəyirdi və o kitabı tapılmırdı da. Yəni, mən həmişə maraqlı gəlirdi ki, bu kitab zamanda nə qədər maraq var da, Qəzvə Fərəz elə bir maraqlı mövzudur. İnsanlar bunu axtarırlar. Bu kitabı da mən özümə aldım və baxanda gördüm, insanların axtardığı o kitabın içində bürcülər var idi. O vaxtlarda bürcülər çətin tapılırdı da, yəni o bürcülər haqqında var idi. Amma Muxtar müəllimin ki dediyi və bu mənim üçün biraz düşündürdü ki, yəni bəlkə də mən nə qədər ciddi almamışam. Çünki mən müəllimi çox neçə illərdir tanıyıram. O çox dərin hörmətim var. Demək, bizim bilmədiyimiz tərəflər də var. Bugündən sonra ciddiyə alacaqsınız. İndi siz də hər səhər yuxudan durub o bürcləri oxuyan, onun o hansı ki gün ərzində sizi nələr gözləyə bilər, nələr baş verəcəkləri öyrəndikdən sonra özünüzü kökləyə bilərsinizmi? Məsələn, olur ki, bir də görsünüz, bugün özünüzü qoruyun yaxın dostlarınızdan. Bugün, məsəl üçün, rəhbərliklə sizin aranızda hansısa bir söz-söhbət olacaq. Həmin insanlar o qədər özlərini qorumağa başlayırlar. Fikir artıq o istiqamətdə olduğuna görə, siz necə, elə bir səhv eləyə-eləyə də gedirlər, mən belə düşünürəm. Yəni, ətrafda gördüklərimdən irəli yola çıxaraq bunu deyirəm. Mən düşünürəm ki, bu insana, usta deyilər, səmə bunu şeyin ya, özünə təlqin etmək. Əgər mən bugün durub səhər-səhər desəm ki, bugün mən pis olacağım, bu, budur, budur. Artıq siz təzik etmiş olursunuz. İndi onu bilməyəm, indi Taziyyə xanım daha yaxşı bilər, enerji ötürmək deyə bir şey var deyirlər. Amma, yəni, insan özünü necə səhər-səhər, ümumiyyətlə, hər vaxtsa özünün şüur altı adlanan bir şey var. Özündən hansı nələr təlqin edirsə, onlar da onun qarşısına çıxır. Bu da nədən irəli gəlir? Məsəl üçün, bizim gün ərzində o fikirlərlə ki, başımızı yastığa qoyub yatırıq, var-gəl eləyirik. İndi müəyyən bir vaxtı yuxuya gedirik. Hətta insanlar var ki, səhər dururlar yuxularında belə həmin o fikirləşdikləri bir şeyləri görürlər və yuxunu özləri özlərinə danışıb yozan insanlar da var və ya bəzi insanlara danışıb yozanlar da var. Bu platformalardan, sosial platformalardan durub yazıb onu öyrənənlər də var və həmin gün həmin insanlar da elə həmin əhval ruhiyyə ilə hansı ki, dünən yaşadıqları əhval ruhiyyə var, həmin əhval ruhiyyə ilə qalxırlar, həmin insanın əhval ruhiyyəsi necə olacaq, dünənki günü yaşamış olacaqdır. Beyninə yerləşdirir insan, Nüfəzə xanım, lap yaxşıdır. Bütün açıqlamanı verəcək, sadəcə biraz sizlə davam eləyək. Niyə görə? Siz, məsəl üçün, o negativ hallarla yatıb, negativ, belə deyək də, baş verənlərlə qalxan insanlardansınız, yoxsa özünüz özünüzə təzik göstərib, məsəl üçün, hər şey geridə qalıb, mən bunun da ötəsindən gələcəm deyib, pozitiv irəli baxan insanlardansınız yoxsa? Mən bunun da ötəsindən gəlib, inşallah ki, gələcək deyib, cəmiyyətə baxan. İrəli baxan insanlardansınız. Hikmət Allah Nəcələrdin Rumi deyir ki, bir dərdin olanda demə, ay Allah, mənim böyük bir dərdim var.
böyük dərdinə deyən ki, mənim böyük Allahım var. Çox gözəl. Fəcəyə xanım, buyurun, bütün bu dediklərimizi siz toplamalısınız, toparlamalısınız belə deyək. Büyücülər məsələsinə gəldikdə, sizin söylədiyiniz aslı tərəflərdə daha çox aslıdırlar ki, o cümlələrlə həyatlarını qursunlar. Amma axtarış insanın öz daxilindən gəlir. Hər kəs ağlına və özünə uyğun şəkildə cümlələrdə məna axtarmış olur. Çünki heç bir hadisə öz-özlüyündə məna daşımır. Ona məna verən bizim özümüzük. Onun üçün bayaq səhnə arxasında duranda bürclər gedirdi oradan. Və sözsüz ki, qeyri-ixtiyari, bəlkə də bir bilərəkdən artıq gözüm öz bürcümü axtarmış oldu. Orada yazılmışdı ki, yəni bu gün ərzində sizin üçün yeni bir informasiya alacaqsa, sizin iş həyatınıza gözəl təsir eləyəcək. Orada başqa cümlələr də yazılmışdı. Gördüyünüz kimi heç bir cümlə yəni yadımda deyil. Çünki mənim umacağım həmin cümlədə idi. Biz bürclərə diqqətlə baxsaq görərik ki, heç vaxt bürclərdəki məlumatlar başdan ayağa neqativdən ibarət olmur. Yəni, bu insan psixologiyasına tam formada təsir etməmək üçün, yəni negativ təsir etməmək üçündür. Sadəcə istəyimiz nədir, nəyə axtarıram orada? Bugün əslində içimdə bir niyyət vardı. O niyyətlə bağlı axtarışım oldu. Əlindəki çəkicdirsə, hər şey gözünə mismar görsənəcək. Onun üçün niyyət insanın özündədir. Özümüzdəki niyyəti, bürcə, illərimizin xüsusiyyətlərinə, hava proqnozumuza, qarşımıza çıxan insana, hətta pişiyə, əşyaya, nəyləsə bağlı düşüncələrimiz onun üzərinə yükləmirik, bizim yüklədiyimiz anlamdadır. Bürclərin də həqiqət tərəfləri var, çünki hansı bürc altında doğulmağımız o bir elmə əsaslanır. Yəni, aşırı dərəcədə inanmaq artıq, yəni aşırı insanın bizsiz patoloji bir durum yaradır. Hətta inanmaq da inanmamaqda da, yəni hər şeyin bir dadı var, duzu var. Bəzən biz əyləncə üçün olsa da istəyirik ki, yeni bir informasiya, yeni bir məlumat bizim həyatımıza hansısa bir mənada təsir etmiş olsun. Misal üçün, Novruz bayramı ərəfələrində şirin fallar olur, hansısa bir hərəkətlər olur, inanclar olur. Onlar bizə həqiqət baxımından xidmət etmir ki, bizim həmin vaxtımızı gözəl keçirməyimizə xidmət edir. Bizim nə qədər ağıllı olsaq, ziyalı olsaq, bəzən beynimizin bir küncündə uşaqlaşma olur. Fasilədən sonra. Qısa ara verəcəyik, fasilə saatımızdır. Sözde kurbanın olun, bir sözde kurbanın olun.
Teşekkürler, çok sağ olun. Teşekkür edirik güzel musiqinize göre. Doğrudan da bizim xalqımıza demek, gülmek, eğlenmek yaraşır ve Allah da hemşe bize böyle güzel günleri kismet eylesin. Her günde vurguluyoruz ki artık bazar ertesinden bugüne kadar bayram əhval ruhiyeli keçirmeye çalışırıq verilişimizi ki onsuz da problem hemşe problemdir, problem olarak kalır. Tabii ki bunları da müzakirə eləmək lazımdır. Ancak en azından bu günlerde necə ki insanlara buradan çalışırıq ki belə deyək də çatdıraq məlumat verək ki, yəni pozitivə yüklənmək lazımdır. Nə qədər səhər-səhər üzümüzdə gülər, belə də gülüşlə qalxsaq, o qədər də günümüz maraqlı, gözəl, yadda qalan keçə bilər. Taciə xanım, qalmışdıq bu bürclərə inanıb, onlara yatanlar, qalxanlar, onları araşdıranlar və həyatlarını bu cür davam eləyən insanlar haqqında danışırdıq. Buyurun. Yumoray Calayım, bizim qonşumuz da bacı qardaş, hər dəfə bürclər barəsində bir-birlərini mübahisə edirdilər ki, qardaş deyirdi, inanmıram, bacı deyirdi ki, niyə elə deyirsən ki, həmişə düz çıxır. Və qardaş deyib ki, gəlində oturaq, baxaq, görək sənlə, mənim həyatımla bağlı nə var ki burada? Axı, adətən orada biraz iş adamlarından falan söhbət olunurdu. Qardaşın bürcü gəlib, heç bir inandırıcı bir şey olmuyor burada. Evet. Yəni, qardaşın həyatı ilə bağlı. Bacının bürcü gəlib, orada söyləyib ki, bugün sevdiyinizə qovuşacaqsınız. Ve kardeş bacını əməlli başlı qovalayıb ki, deməli sənin sevdiyin var, qız and içib ki, yoxdur. Yəni deyib görürsən, onda düz deyil. Əslində hər şey bayaq müəllimlərinə də danışırıq. İllə bürc də üst-üstə düşməsi vacibdir. Hansı ailədən olmamız da vacibdir. Bizim nəyəsə inanmağımız, hansı hadisəni yaşamağımız, bəli, intellekt səviyyəsi bir səbəbdən ibarət olmur. Yalnız bu bürc altında olanlar elə bu xüsusiyyəti daşımalı deyə, yəni məcburiyyət yoxdur. Əgər üstünlük təşkil etmək məsələsi var da, adətən bu bürclərin xüsusi özəllikləri bundan ibarət olur. Yəni müəllimin də söylədiyi oldu, digər yəni astronomların falan da söylədikləri oldu ki, üstünlük hər bürc üçün üstünlük təşkil edən xüsusiyyətlər var. Yenə də bizim axtarışımız gözəl olsun. Hansı bürc hansı xüsusiyyətin üstünlüklərini gözəl şəkildə daşıyırsa bu başqa məsələ, amma mən nə axtarıram, bu çox vacibdir. Eyni zamanda bizim bayramla bağlı fikrimi söyləmək istəyirəm ki, görürsüz getdikcə insanlarda bir şey var ki, bayramda bayramlıq qalmayıb. Güya nədən asılıdır ki, bir tikə çörəkdə oturub yeyib durursan. Biz özümüz cılızlaşdırırıq, biz özümüz kiçildirik bütün bayram ahlı havasını. Çünki bayram günündən daha özəl ərəfələr var. Mən hər zaman, ümumiyyətlə bütün hər şeydə ərəfələri, daha ki, yarış anında olsun ərəfəni sevirəm. Tədbir anında olsun, bayram anında. Çünki insanın içində fərqli bir duyğu yaranır. O ana gəlib çatana kimi fərqli proseslərdən keçirsən. Bayramın günündən, özündən daha özəl və gözəl olmuş olur. Niyə də olmasın, niyə də həyatımızı eynilikdən özümüz çıxartmayaq? Bəzən eyni zaman söylür ki, ayda bayram yenə gəldi çatdı. Toplam hesablasaq həyatımızda neçə il yolkanı görmüş oluruq. Nə gözəl ki, indən sonra bir 40 il mən o yolkanı görüm. Demək ki, 40 yaş daha çox yaşayacağım da. Hər il deyəndə, yəni o ilin mahiyyətini dərk etmək vacibdir. Doğrudan da fərqli bir sevincdir, uşaqlaşmadır. Yəni hər birimizin içimizdə yaşımız nə qədər artırsa artır, qorumalıq istədiyimiz bir uşaq abu havası var. Bax, nədir onu oyatmaq səbəb olan ki, insanlar artıq bunu cılızlaşdırırlar. İndi mən bunu hər kəsə şamil edə bilmərəm. Bəzi insanlar var ki, doğrudan da çox gözəl bayramları keçirirlər, onları belə deyək də həsrətlə gözləyirlər. Yenə də bütün ailə bir yerə toplaşır. Yəni ən yaxın belə deyək də qohumlar belə hətta bayramı bir yerdə keçirirlər. Sabahsı gün görüşə gedirlər. Yəni bu cür insanlarımız var. Ancaq çoxluq təşkil eləmir. Təbii ki mən sizdən razıyam. Və nədir bunu bu dərəcəyə gətirib çatdıran? İnsanlar bayram dedikdə, insanlar özəl gün dedikdə onların fikrinə gələn ilk şey olur ki, nə bişirəcəm, nə yeyəcəm, nə edəcəm. Təbii ki, onlar lazımdır. Təbii ki, biz o süfrənin belə deyək də arxasına toplaşmaq üçün orada müəyyən bir ürəyimiz istəyən ləzzətlər hazırlamalıyıq. Ancaq bu demək deyil ki, biz elə yemək üçün toplaşırıq. Niyə də olmasın? Çünki qidanın, təamın özü belə bir zövqdür. Görürsünüz, bayaq, misal üçün, adi bir salat şəklində onu süfrəyə qoymuş olsaydı, sıradan olacaqdı. Amma hətta o belə bayrama özəldir deyə, görüntü olaraq insan gözünü oxşayır. Bəzi səbəblərdə
bunu deyəndə avtomatik insanlar deyir ki, qıtlıqla bağlıdır, insanların maddi sıxıntısı var. Amma mən onu deyim ki, hal-hazırda bayramları narahat keçirən insanların əksəriyyəti bolluqda olanlardır. Çünki bu yeməyi dünən də yeyirdi deyə, bugün bayram süfrəsində onların qoyulmağı xüsusi həyəcan vermir onlar üçün. Bəli. Nə gözəl, tək ki, hər zaman süfrələrimiz bayram süfrəsi qədər şirin olsun, bayram süfrəsi qədər bol olsun. Yəni, markete gedəndə mən dünən iş yoldaşımdan orada görürəm ki, hər şey boldu. İçimdə yalnız bir dua var idi ki, bura girən hər kəs, yəni özünün öz çantası, belə deyim, zəmbili dolu şəkildə çıxmağı arzuladım ki, heç kəsin burada gözü qalmasın ki, yəni bunu balama çatdıra bilmədim. Bəlkə Amin. Də biz 5 il bundan, 10 il bundan əvvəl tamam fərqli düşünürdük bu barədə. Amma indi fərqli düşünürük də, yəni hər kəsin apara bilməsi belə özü bir bayramdır. Hər kəsin büdcəsini bu an üçün nizamlaması ki, onu alım. Bunun özü belə insanı hərəkətə sövq eləyir. Əgər 2 ay bundan əvvəl standart çalışır, dekabr ayının əvvəlindən artıq fərqli çalışmaq istəyir ki, bayram gəlir. Deməli, bizi hərəkətə də gətirə bilir. Hər şeydə negativi axtarmağın heç bir anlamı yoxdur. Və eyni zamanda ola bilər biz ilin müəyyən vaxtları həmin təamları süfrəmizə qoymuruq. Elə o deməkdir ki, bayramda mədəmiz belə bayram eləsin. Həyatın düzənidir. Əgər məndən yaxşı yaşayan varsa, mən yaxşı yaşamıramsa günah mənim özümdədir. Bunu bir mənalı görün. Çünki heç kəsə həyat bu cür şəkildə paylanmır ki, mən filan kəsə çox verirəm, sən az verirəm. Mən verdiklərimi bol və hər kəsə 100% şəkildə vermişəm. Kim nə qədər çaba və mübarizə göstərirsə, o qədər alıb götürə bilir. Çaba mübarizə göstərmək üçün nə etməliyik? Yəni, həyatımızda nələri dəyişməliyik? Mən sizə bir söz deyim ki, ümumiyyətlə, insan dünyada 3 şeydən zövq alır. Bir ailəsindən, belə deyək də, yaxşı ətrafından, bir yeməkdən, yəni bir də bu təbiətin gözəlliyindən, bunları görmək lazım. Bir də mənəvi zövq var. Bunların almağı, bacarmaq lazımdır ki, sən o əsas o qidadan uzaq olasan, qidadan az yiyəsən. Mən bayaq misal gətirdim ki, o qədər yeyirlər bəziləri, halları pisləşir. O çox yiyən adamdan heç bir fikir gözləyə bilmək. Nəyə görə? Fikri o yeməyin həzmində olur, bütün enerji ona sərf olursa bir fikir də söyləyəmir, öz hayında olur. Ona görə də o mənəvi zövq, bir də görürsünüz ki, o qədər şad xəbər, şad söhbətlər qulaq alsan, yemək ziyadına da düşmür. Deməli, o qidanı da bizim orqanizmdə o qidalarda lazımdır. Ona görə şənliklərdə biz o mənəvi zövqü daha çox üstün götürməliyik, belədir. O, niyə insanlar gedir? Mən şəxsən çox böyük ailədə böyümüşük. Mən də dünən də elə bacıma müraciət edədim ki, gəlin Gəncəyə, bir yerdə olaq. Ya mən o, siz o uşaqlıq vaxtından biz, məsəl üçün də bir ailədə çörək yemişik, o xatirələri yaşayaq da mən. Düzü yol uzaq olduğuna dedilər ki, bəlkə gəldik, bəlkə yox. Amma mən şəxsən onu istəyirəm ki, ya da ən yaxın dostlarımı axtarıram həmişə. Ömür çox qısadır. İndi bu yaxınlardan bizim bir yaxşı dostumuz Tanrıverdi rəhmətə gedib, Allah rəhmətə gedib, 60 yaş məhdlər qaldım ki, iş biz dünən bir yerdə məhsədə Bilruz Ovatda işləyirdik bugün. Həyat çox qısadır. Ona görə daha çox bu zövq alma məsələsində, yəni insan həyatdan zövq alır belə deyək ki, həm o ətrafından, həm varlığından, həm öz dövlətinin varlığından. Biz dövlətin varlığı elə ən böyük güc elə dövlətin varlığıdır. Bilirsiniz, həm o, belə deyək ki, mən Türkiyədə olmuşam, İranda olmuşam. Türkiyədə 80-70% insanların evi yoxdur, hamısı kirələrdə yaşayır. Bəli, orada o, bizdə hər kəsin elə bilir ki, doğrudan evi var, belə də olmalıdır. Devruslarda bir misal var, Nastasya Dozin imedi dom, yəni evi olmalı, eşiyi olmalı. Bu, böyük bir dastayanyadır. Məsələn, evi var, eşiyi var. Yemək də ki, belədir ki, rəhməti Heydər Əliyev o vaxt söylüyordu ki, biz o vaxt kətdə yaşayanda belə çox etiraf edir, səmimi etiraflar idi. Yəni, toyuq bəs deyərdik ki, bayramda bunu yiyəcəyik. Yəni, o bəs eləyir də. Yəni, ki, insanların o psixologiyasında hər şey olsun, o olsun, çoxsun da, üzr istəyirəm, gedir şənli evlərinə, yemək doluyur, bircə qırıq insan doluyursan da, onlar qalır orada hamısı. Məsəl üçün də, əsas odur ki, o bayramı yüksək səviyyədə o mənəvi zövqlə qarşılayasan. Bizdə bu uğurlar olub, qələbə uğur olub. Belə çox maraqlı bir şeydir ki, dövlətimiz güclənib. Onun özündən nə qədər o biz işğal dövründə, torpaqlarımız işğalda olanda, indi biz onu geri qaytaq. 30 il o
söyleyeyim, yaşamaq o problemi, elə bil hamı travmadaydı doğrudan. Bəli. İndi o qədər sevinç yaşadıq ki, həmi indi Allah hamısına rəhmət etsin, bizim şəhidli mərd oğullarımız vətən uğrunda getdilər. Biz onları daima Allah xatirimizdədirlər, onların hamısına rəhmət diləyirik. Və dövlətimiz, məsəl üçün, bazardı. Biz 200 il belə şeylər olmamışdı. Türk dünyası həmişə belə deyək də parçalanıb, bilirsiniz də o qonşular, müəyyən o imperiyalar. Biz, mən tarixdən də dəstəyəndə o vaxt tələbələ deyirdim ki, görün biz böyük imperiyaların elə bir ərazisinə yaxın yerdə yaşayırıq. O vaxtı Sasanilər də İran daxilində olanda bu şey, Qarabağla bağlı o, orada bir bəy olub. Fikirləşir ki, mən kimi köməyə çağırım? Rusları çağırıb. Yəni ki, niyə görə? Mən çox fikirləşmişəm ki, niyə İranlı təcavüzündən qorumaq üçün Rusları çağırıb? Fikirləşib ki, Xristianlıqda belə deyək də, Xristian mədəniyyəti yüksəkdir. Məsələn, gəlib əlini bura qoyanda mənə də çörək qalacaq. Yəni tamız almam. Amma imperiyalar, məsələn, dinlər o bura təcavüz eləyəndə bilirsiniz elə-belə hasan da olmur. Elə 20-ci ildə də yenə də dövlət qurulanda çox böyük itkilərlə indi müstəqil dövlət var. Böyük sevincdir ki, sən özünü idarə etmə, dövlət yaranıb. Bunun sevincini yaşamaq doğrudan dərindən düşünən insan aha, üçün bizə indi çox şey hasad gəlir. Amma o çətinliklər mərhələsi olur. Biz yaşamış o günlər, 90-cı illər gördük. Sonra tarixə nəzər salanda 20-ci illərdə Nərimanovun o bacardığı işlər. Sonra tarix təkrarlandı, Heydərli bunu bacardı. İndi məsəl üçün İlham Əliyev bacarır, bacarmaq lazımdır. Mən yadıma gəl, parlamentdə otururdum. Nə yadınıza gəlir fasiləmizdən sonraki, yəni fikrinizi yarıda saxlamayaq. Qısa ara verəcəyik fasilə saatımızı, fasilədən sonra davam edəcəyik. Bəli, mövzumuzla bağlı hər gün olduğu kimi bugün də arayış sujetimiz var. Gəlin birlikdə izləyək, sonra qaldığımız yerdən davam edəcək. Görək yeni ildə necə o negativ hissləri geridə qoyub, pozitiv enerji ilə, pozitiv hisslərlə yeni təqvimə qədəm qoya bilərik. Hər yeni ili gözləntilərimiz və arzularımızla qarşılayırıq. Bu ildə hədəflər və gözləntilər əslində dəyişiklik arzusudur. Yeni il bir mərhələdir. İl dəyişdikcə hər şey dəyişmək üçün bir ərəfəyə çevrilir. Bu il Azərbaycanın tarixi taleyində ən sevimli il olub. Düşmən üzərində qələbədən sonra artıq 2 ildir ki, azad olunan ərazilərimizdə abadlıq işləri gedir. 2022-ci ildə bu mövzu ilə bağlı prezidentimizin çoxsaylı sərəncamları oldu. Əsas məqsəd işğaldan azad edilmiş ərazilərin yenidən qurulması, bərpası və sonrakı mərhələlərdə dayanıqlı inkişafına nail olunması, hər bir bölgənin minalardan, partlamamış hərbi sursatdan və digər partlayıcı qalıqlardan təmizlənməsi, həmçinin strateji əhəmiyyətli tikililərin və binaların təhlükəsizliyinin təmin edilməsidir. Bu cəhətdən bu ili tariximizin hər hansı ili ilə müqayisə etmək olmaz. Bəs görəsən insanların gələnindən gözləntiləri nələrdir? Sülh həmin amanlı, sülh olsun. Tüm xalqımıza xoşbəxtlik arzulayıram. Yeni ildə mənim gözləntim budur ki, bolluq olsun. Can sağlığı, xoşbəxtlik arzulayıram hər bir insana. Hamının əhval-ruhiyyəsi yaxşı olsun, hamı sevinsin, balasından, evindən, Azərbaycan xalqından sevgi alsın. Xoşbəxtlik firavandır. Bunların xoşbəxtliyi. Yeni ildə gözlədiyim xoş xəbərlər, gözəl günlər, əmrəmanlıq sülh olsun həmişə. Yeni ildə hər şey gözləyirəm, yəni gələcəkdə yaxşı olmalıdır hər şey Allahın köməkliyinlə. Gözəl bir şeylər, ən yaxşı hamıya arzuladığımız xoşbəxtlik, can sağlığı. Yenidən gələn qarşımıza yeni il uğurlu şəhər yazır. Hər birinizi yeni il münasibəti ilə təbrik edirəm. Bol ruzi bərəkətli, sevinç, xoş arzulu, sağlam ömürlər. Yeni ildən gözləntimiz Azərbaycanın çiçəklənməsi, qaçqınların öz yurduna qayıtması, Qarabağın bərpası, Azərbaycanın gələcək günləri.
Yeni ilin yaxınlaşması nə qədər sevindirici olsa da, insanları kədərləndirən məqamlar da var. İlin sonu yaxınlaşan kimi, bu bir il ərzində qarşımıza qoyduğumuz məqsədləri gerçəkləşdirə bilmədiyimiz planlarımızı xatırlayırıq. Bir şeyi unutmamalıyıq ki, yeni illə köhnə il sadəcə olaraq saatlarla bir-birindən ayrılır. Əgər uzun müddət köhnə ilin yasını tutsaq, yeni ilində necə gəlib getdiyindən xəbərimiz olmaz. Yarımçıq qalmış bütün işləri yeni ildə də davam etdirmək mümkündür. Geriyə dönüb baxarkən, özüylə qürur duyan insan yeni ildən yeni ümidlər gözləyir. Qarşımıza gələcəklə bağlı məqsəd və gözləntilər qoyuruq. Ümumiyyətlə zaman Enişteynin də sübut etdiyi kimi sadəcə bir xülyadır. Arzularınıza çatmaq və hədəflərinizi gerçəkləşdirmək üçün zamana ehtiyacınız yoxdur. Yeni ildə inamınızı gücləndirməniz və xoşbəxt olmağınız diləkləri ilə. Bəli, təbriklərin hamısına biz də qoşuluruq. Sülh, əminəmanlıq, bütün insanlara ilin ruzu bərəkətli olmasını diləyirik. Bax, bir şey vurğuladı ki, bizim sorğuda şəhər sakinlərimizdən biri ki, planlarını belə deyək də, bizim müxbir deyəsən o söz dedi ki, insanlar bəzən məyus olurlar ki, onların planları yarımçıq qalır. Ömür bitmir, yəni il bitir. Yəni burada var. Və eyni zamanda ki, hər şey bunu edən sənsən və edə bilməyən də sənsənsə, sualların cavabı səndədir. Sadəcə özünlə o zamanı özünə ayır və doğru sualları ver. Onların baş verməməsi üçün, həyata keçməməsi üçün hansı səbəblər mənə dəstək oldu? Bütün səbəblər bizdədir. Elə belə kiçik suallar var ki, həyat üçün, üzləşə bilməyimiz üçün. Sadəcə bizim səbəblərimizi ört-basdır etməkdən ötürü kifayət qədər bəhanələrimiz var deyə, biz ora komfort zonası kimi sığınırıq, hərəkət etmək istəmirik. Bütün cavablar buradadır. Etsəm onu ən pisinə baş verərdi. Sözsüz ki, narahat olardım, biraz daha çox çaba göstərərdim. Və yaxud ən böyük uğur qazanmaq istəyən insanlar uğursuzluqdan qorxurlar. Elə başa düşür ki, hər şeyi mükəmməl etməlidir. Elə ondansa etməmək daha yaxşıdır da, yarımçıq etməkdənsə. Amma edin, hərəkətin özü elə uğurun özü deməkdir. Təbii Başlayın. Ki, əgər bu... Bugün dünəndən fərqlənməlidir və eyni zamanda ən çox başqasının standartı anlayışı var bizdə. Biz hər birimizin kifayət qədər arzularımız var və arzuları bir vərəqdə yazanda deyirəm, bir dənə yəni qarşınıza qoyub onu yazanda deyin, hansı mənim içdən olan arzularımdır, hansı başqalarına göstərmək istədiklərimdir. İnandırım sizi ki, siyahının daha çox hissəsi başqalarına göstərmək istədiklərimiz, sübut etmək istədiyimizdir. Deyəcək ki, axı hərəkətə gətirir, niyə də etməyək? Ona görə ki, uğur onu əldə etdikdən sonra sevinməyə səbəb olmalıdır. Başqalarının standartı ilə hərəkət eləyəndə biz çox böyük sevinc yaşaya bilmirik. Çünki o gördüsə, uğurumun artıq dozu düşür aşağı. Amma əgər bunu kiməsə sübut etmədən, özüm üçün istəyirəmsə, mənə yaraşır deyirəmsə, onun sevinci çox gözəl uzun müddətli ola bilər. Onun üçün başqaları sizi istədiyi kimi idarə etməməlidir. Hətta öz standartı ondan xoşbəxt ola bilər. Kimsə gedib Maldivdə istirahət eləyərək, yəni xoşbəxt ola bilər. Amma sən bəlkə də öz körpələrindən Hacıkənddə gedib rahat oturmağın sənin üçün o duyğudan daha gözəldir. Özünə bax, duyğularını, arzularını özün üçün tanı. Artıq onu özün üçün tanısan, reallaşdırma da sənin özün üçün olmuş olacaq. Başqaları özüdür. Onların istəklərindən düşün, götür, qoy et, sənə yaraşanı, sənə uyğun gələni etməyə başla və özünü qoru. Özünü qoru deyəndə fiziki, mənəvi, zihni hər birisi içərisində gedir. Bəzi hallarda deyir ki, əşi, filan iş eləyim, ən məşhur cümlələrimizdə canım cəhənnəmə. Əgər biz canımızı dəyərsiz eləyib kənara qoyuruqsa, sözsüz ki, oradan istədiyimiz içi sağlıq dolu rahatlıq ala bilməyəcəyik. Hər şey özəldir, amma səndən özəli yoxdur bu dünyada. Ona görə yox ki, eqoist olacaqsan, ona görə ki, bütün həyatı ona görə sevirsən ki, sənin yaşadığın dünyadır. Mənə olan sevgi mənim ətrafıma da olacaq, övladlarıma da olacaq və həyatın hər nöqtəsinə mən məni sevmədən başqalarını sevməyə başlayıramsa bu artıq təmənnanın özüdür. Yəni altruistliyin özü belə insanlarda acizlik duyğusu yaradır. Amma məni sevgidən başlayırıqsa hər kəsi təmənnasız rahat şəkildə sevə bilərik. Buyurun, imam verilməlim. İnsan özü özünü necə sevməlidir və kənar belə deyək də müdaxilələrə münasibət necə olmalıdır? Bu mən subyektli fikrimdir. Yenə mən subyektli fikrimi demək istəyirəm. Adətən biz həmişə deyirlər, o nə deyir, psixologiyasını yaşamaq yaxşı deyil. Amma mən düşünürəm ki, ictimai qınaq öz-özlüyündə müəyyən bir qədər müsbət bir şeydir. Sadəcə olaraq çərçivəsində. Bəli, Dahi Nizami Gəncəvi dediyi kimi, bir inci saflığı varsa da suda, artıq içiləndə dərd verir o da. Bayaq da müəllimdə o yeməkdən danışdıq.
Yəni, hər şey öz yerində, öz qaydasında, öz çərçivəsində olanda gözəldir. Çərçivədən qırağa keçəndə hər şey artıq öz mahiyyətini itirir. Bayaq Tayyizə xanımın dediyinə gəlmək istəyirəm ki, mən indi marketlərə girirsən, 20 il bundan qabaq, 25 il bundan qabaq insanlarda la pul da olsaydı belə, gedib ala bilmirdi. Tapılmırdı bəzi belə deyəndə. Xaricdən gələndə məsələn biz görürdük ki, dinlətə demək, yağ alırdılar və sal və ümumiyyət ərzaq məhsulları çox çətin tapılır, qıtlıq idi. İndi şükürlər olsun ki, adam marketə gedəndə hər bir təbəqənin özünün ala biləcəyi bir məhsul var. Və qədər var. Qədər var, bəli. Hər kəs öz büdcəsinə uyğun ala bilər. Yəni, bayaq deyə məsəl üçün, bayramı keçirməyə bəzilər deyirlər, imkan yoxdur. Amma mən Tacə xanım kimi o fikirlə razı deyiləm. Çünki vaxt olubdur. Məsələn, 90-cı illərdə elə vaxt olub, soğutma kartofundan nətə deyim, oturub. Yeni ilə elə keçirilmişik ki, elə bilirdik ki, nətə deyim, bundan böyük bayram yoxdur. Mən məsələn deyirəm, bayram yəni, kimi qeyd elə süfrələr var idi ki, məsələn, o ancaq nətə deyim, soğutma əti pişirib qoydu ki, olan budur. Amma ailə bir yerə yığılırdı və bayramı ürəklə keçirdirdik. Amma indi bu qədər bolluğun içində girsən, amma onu o hissi ala bilmirsən. O da beynimizə yeritdiyimiz, özümüzə təlqin elədiyimiz fikirdən. Çünki çoxluq olanda artıq olmur. Bir də millətlərdə mən arzu hamı o yeni il haqqında danışdılar. Mən arzu eləyərdim ki, millətimizin ruhu ölməsin. Necə ki, Cabir Novruz deyirdi, millət əzər, əzilər də. Kaş millətdə ruh yaşasın. Əyri qəddi düzələr də. Kaş millətdə ruh yaşasın. Zaman zaman, nəsil nəsil, babəklərin gəlsin səsi. Nəsimilər tükənməsin, kaş millətdə ruh yaşasın. Sabirlərə xəbər olsun, qız gəlinlər həzər olsun, kişilərdə təpər olsun, kaş millətdə ruh yaşasın. Millət ruhun gücündədir, qüvvət ruhun gücündədir, qeyrət ruhun gücündədir, kaş millətdə ruh yaşasın. Min əsil yol getmək olar, düşməni qul etmək olar, dünyanı tərp etmək olar, kaş millətdə ruh yaşasın. İnşallah ki, bizim 2023-cü ildə ki, bizim millətlərimizdəki ruhumuz, bəli, birə beş qat artıq olsun və bizim ruhumuzu, hər kəs də olar. Və illərlə bizi çalışmışdılar ki, bizim ruhumuzu öldürsünlər. Və biz də elə düşünürdük ki, bizim ruhumuz ölür. Nə düşünürdük? Bunu bizim fasiləmizdən sonra, qısa aradan sonra davam edəcəyik. Həyata tək olan həvəsim, ah
Axı sensiz yaşasam tükənər nəfəsim. Sən mənim həyata tək olan həvəsim. Axı sensiz yaşasam tükənər nəfəsim. Mən sənin eşqinlə ömrümə gün qataram. Sənə ömrüm demişəm, sənsiz itib bataram. Mən sənin eşqinlə ömrümə gün qataram. Sənə ömrüm demişəm, sənsiz itib bataram. Belə etmə, belə etmə. Yanır ürəyim, belə etmə. Təşəkkürlər, çox sağ olun ifanız üçün. Allah bütün sevənləri qovuşdursun, bütün küsürləri bu bayram günündə barışdırsın. Nəinki bayram günündə elə, hər günümüz bayram kimi olsun, nə insanlar bir-birinə qarşı kin saxlasınlar, nə ayrılsınlar, həmişə mehriban olsunlar, bir yerdə olsunlar. Bunun üçün bayramların gəlməsinə ehtiyac mı var? Düzdür, indi bu dilimizdə bir sözə çevrilib ki, bütün güsənlər barışsın, bütün ayrılanlar birləşsin. Əgər bura qalıbsa da, yəni, bura kimi qalıbsa, bura qədər qalıbsa, onu bu ildə qoymayın, elə bu ildə də həll eləyin. Yəni, sonra da peşman olmayın ki, planlarımız, belə deyək də, fikirlərimiz, istədiklərimiz bu ildə yarımçıq qalıb. Biz əslində küsmək, bunu vurgulayım, küsmək hissi belə, bu da gəlir yenə ağıldan və şuurdan xəbər verir ki, insanın burada da bir məntiqi münasibəti olmalıdır. Əgər uyğun gəlmiriksə, bunu niyə... Yaxşı bir haldır bu küsülü qalmaq? Xeyr. Ümumiyyətlə, yetişkin insanlarda küsürlük anlayışı olmur. Bəs yaxşı, tutaq ki, ən sevdiyim, mən düşünürəm ki, ən sevdiyim bir insanla küsülü ola bilərəm. İncikli ola bilərsiniz. Necə? İncikli ola bilərsiniz. Bir siz necə? İnciklik nədə? Bu da biraz dərinləşir bu insanla. Düzdür, ürəyim belə də istəsə də, onunla paylaşmaq, bölüşmək belə istəsəm də, haradasa biraz münasibət saxlayıram. Təbii ki, inciklikdən söhbət gedir və biz bunu küsülüyü adlandırırıq. Ürəyimiz o insana doğru getsə bilə, nədənsə özümüzü məcbur eləyirik ki, yerimizdə dayanaq, geri çəkilək. Yəni, bu da insanda nə yaradır? İnsana qarşı bir siz necə? Kin demirəm, yəni münasibətləri biraz narad, peşmançılıq, ən əsası peşmançılıq. İstənilən, bax, iş həyatında da bəzən belə şeylər olur. Söylürlər ki, misal, filan kəsdən kimsə küsülüdür. Yəni, heç vaxt məntiq bir don geyindirmək üzrə. İş həyatı ortaq bir həyatdır. Kimisə sevsən də, sevməsən də, onunla ortaq bir işin varsa, o işi icra eləməlisən və çox rahat qaydada üzünə, gözünə baxıb onunla bu işi müzakirəsini etməlisən. Çünki məntiqi don geyindirir ki, onunla mənim şəxsi münasibətində yaranan narahatlıqlar, əgər iş həyatındadırsa, işin toquşmasıdır və ümumiyyətlə, hər kəsə şamil olunur. İnciklik, o ruhsal gözləntinin sadəcə qısa formada yerinə yetirilməməsidir. Amma əgər küsürlük ardıcıl baş verirsə, bu artıq sözün əsl mənasında şuurdan kənar davranışdır. Onun üçün biz sadəcə doğru bir don geyindiririk ki, sizlə məndə alınmır. Ortaq işləyə bilmirik, ortaq yaşaya bilmirik. Sərbəst rahat şəkildə yollarımızı ayırsaq daha gözəl olar. Nəinki küsülü halda onu nifrətə çevirib, nifrət də ki, təkcə bizim münasibətə təsir etmir ki, o elə bir toxumdur ki, sizdə və məndə varsa, mütləq ətrafa da təsir etmiş olacaq. Sizin və mənim dünyanı, dünyamızı, cəmiyyəti çirikləndirməyə ixtiyarımız yoxdur. Nə var, nə var, ikimiz münasibəti tənzimləyə bilmirik. Ya hər şeyi ortaya qoyub rahat şəkildə çözməliyik, əgər çözə bilmiriksə, ən elə mədəni qaydada yollarımızı ayırmalıyıq. Bu o demək deyil ki, hər kəs ayrılığa səslənir. Sadəcə ayrılıq birgə olmaq hələ ruhumuzun da o adamın yanında olması anlamına gəlmir. Bir damın altında, bir belə deyim ki, evin altında hələ də ruhu küsülü olan insanlar var. Hələ də bir ailə ola bilməyən insanlar var. İki üzükləri daşıyıb hələ də bir-biri ilə nişanlı olmayan cütlüklərimiz var və eyni zamanda şadlıq sarayının kənarında gözləyən neçə sevənlər var. Nigah masasına otura bilməyən neçə sevənlər var. Biz neçə insanın həyatını uğurluyuruq? Nə var? Nə var?
yine deyirəm, məntiqi qərar verə bilmirik deyə. Özümüzlə üzləşsək, bütün hər kəs sevdiyinin yanında olar, sözün əsl mənasında. O da çox çətin məsələdir, bəli. Özümüzü tanısaq asandır. Bəli. Ən böyük problemlərimiz, xanımın da sözünə qüvvət, zərbəni bizim ümumiyyətlə xalqımız tarixən, müəllimə bayaq dedi, faciəni o vaxt yaşayıb ki, bir dost, bir silahdaş məndən ötdü, qardaşıma dəydi. Belə bir misrası da var idi, mən sözümü şeirlə ifadə etmək istəyirəm, Məmməd Araz'ın sözü var idi. Ey daşlaşan, torpaqlaşan ulu babam, bu günümdən dünənimə uzaqlaşan ulu babam, küləhləşən, dumanlaşan ruhunla sən, ayağa dur səninləyəm, əl satmayan, səs getməyən, qədim tarix dərəsindən səs ver mənim səsimə sən. Sənə gələn, səndən ötən nə idi belə? Səndən ötüb, qardaşına dəydi belə? Bununla mı neçə kərə ata, oğul, qardaş hissi haçalandı? Bir şəhərin, beş qardaşın xanlığına parçalandı. Bu zaman mı bitdi bizim dilimizin, sənin mənim qavarı da? Bu zaman mı bitdi bizim dilimizin, haralısan damarı da? Sənin niyəm ulu babam? Bu məsəli kimdi yazan? Hansı soysuz ata idi, ataların imzasını çəkib ona möhür basan? Adınızı dastanlardan oğruyaram, ruhunuzu qıyma-qıyma doğruyaram. Qara çoban, dəli domrul, Eyxan Eyvaz, Gizir oğlu Mustafa bəy, əgər ki siz bu məsələ qol çəkdiniz, sonra hansınızsa xalqa gələn bir qəzadan öz başını yana əydi. O qəza bir topa dönüb, Səttar xanın intifaqına yaman dəydi. Məndən ötdü, məndən ötdü, sevincə bax, qeyrətə bax, bunu yazan xilqətə bax. Məndən ötdü, qulağımdan getmir bu səs, zərbələri qardaşına, sirdaşına ötürən kəs. Elə bil ki, bax bu gecə, qulağımın dibindəcə, xətayinin süqutuna qəhqəh çəkdi. Sonra sabahacan başına yüz qədər çəkdi. O qəhqəhin dalğasından, o məsliyin baş fırradan havasından qopan daşdı, Azərbaycan torpağında araz boyda şırmaşdı. Məndən ötdü, bunu dedi Şəki xanı, bunu dedi Bakı xanı, bunu dedi İbrahim xan, Fətəli xan, Kəlbəli xan. Qəza ötsün məndən dedi, ötən kimi mən dedi. Mən dedi bir ölkədə nə qədər xan, onlar mən deyən yerdə sən olmadın Azərbaycan. Səni səndən alıb belə yüz illərlə uyutdular, səni səndə ələdilər, səni səndə öyütdülər. Dibək oldun öz duzunla, öz daşınla, öcək oldun doğma, əkiz qardaşınla. Məndən ötdü deyənlərin qeyrətindən, namusunu yiyənlərin qeyrətindən. Ey daşlaşan, torpaqlaşan ulu babam, bu günümdən dünənimə uzaqlaşan ulu babam, ayağa dur, dəfn etdiyim məsələnin baş daşına bir təəssüf xatirəsi yazıb yondur. Səndən ötən mənə dəydi, məndən ötən sənə dəydi, səndən məndən ötən zərbə vətən sənə dəydi. Bəli, bu Məmməd Araz'ın müxayiqırçısını biz neçə illərdə olsa artıq ki, əməl elədik. Bəli, biz 44 günlük müharibə bizə göstərdi ki, oğullarımız sinələrini verdi ki, qoy mənə dəysin, qardaşıma dəyməsin. Və biz belə olanda qələbə qazanırıq. Mən Azərbaycan xalqına bu nə tərkini biz keçirdəcəyik de, Dünya Azərbaycanlarının həmrəlik günü, həm də yeni illə bərabər. Dünya Azərbaycanlarının həmrəlik günündə bu həmrəy olmağı arzulayıram. Qardaş olmağı arzulayıram. Allah rəhmət etsin, Heydər Əliyev bu əsası qoydu, ayırdı xalqı. Ayırdı və biz də bunun nümunəsini yaşadıq, zəfərini yaşadıq. Və xalqımızı həmşə bir olmağa, qardaş olmağa, necə deyərlər? Sevinci də bölməyə. Sevinci də bölməyə, qəmi də bölməyə həmşə hazır olmağa əsas deyirəm. İnşallah ki, Azərbaycanın birləşər, xoş halını bir də yaşayarıq. İnşallah, bəli, doğrudan da çox gözəl bir gündür, belə deyək də, hər kəsin bir yerə toplandığı, yəni bu zəfərdən sonra da, yəni mənə elə gəlir ki, bugünkü günü qeyd eləmək, düzdür, deyirlər ki, bizim bayram deyil, ancaq biz dünya Azərbaycanlıların həmrəylik gününü qeyd edirik və bu günü də biz daha böyük coşquyla, illər buna nisbətən, əvvəl keçirdiyimizə nisbətən daha coşquyla keçirməliyik ki, daha alnı açıq. Bəli, alnı açıq, bəli. Və hər kəs də bunu qeyd eləməlidir, mən elə gəlir ki, artıq burada
bizim bayram deyə bilərik, belə deyək. Bilirsiniz, əslində psixologiyada işləyən zaman adətən söylədiyimiz və axtardığımız bir məqam da var. Elm bunu tələb eləyir. İndiki müasir dildə buna miqrasiya deyirlər, amma orada köç anlayışı. Əgər kiminsə həyatında atadan, babadan, daha ululardan gələn, bayaq müəllim söylədi kimi 7 rəqəmi çox önəmlidir, 7 nəsildən gələn köç anlayışı varsa, həmin köç insanın xarakterinə, taliyinə çox böyük bir təsir eləyir. Və bizim köçümüzdə, yəni bizdən aslı olmadan köç anlayışı var və o bizim xarakterimizi vurub yıxır. Bildiyiniz kimi mən Qarabağdanam və bizə adətən xaricdən gələn adamlar hələ uşaqlıqda məktəbimizə yaşadığımız yerə gələndə bizdən soruşurdular ki, siz ən çox nə narahat edir? Uşaq idim, həmişə verdiyim cavab var idi ki, qaçqın olmaq. Çox böyük bir narahatlıqdır. Çünki bizim bir tədbirdə bir xanım söyləmişdi ki, məcburi köçkün uşaqları 25 yaş daha tez qocalırlar. Bilmirəm nəyə əsaslanmışdı, həmişə qulağımdaydı. Köç anlayışı, xatirələrini köçürə bilmirsən, uşaqlığını köçürə bilmirsən, evini, eşeyini köçürə bilmirsən. O qədər neqativ bir duyğudur ki, biz o duyğudan qurtardıq. Biz indi yenə köçəcəyik, amma öz evimizə. Çox. Bu dəfə bəlkə də çox şükür, bu İnşallah. Dəfə bəlkə də bəzən doğrudan da biz utanırıq əslində qanı ilə bu torpağı alan oğullardan, onun valideynlərindən. Amma bizim sevincimiz təkcə o deyil, bizim sevincimiz elə şəhid anasının oğlunun aldığı torpağın şah əsəri ilə sevinməkdir. Bəli, biz onların oğullarının şah əsəri ilə sevinirik. Çünki onlar bu qədər çabanı ona görə yəni etdilər ki, bizlərin üzü gülsün. Bizim də əqidəmiz, xarakterimiz, peşəmizdə, ailəmizdə, həyatımızda o qədər yüksək olsun ki, sözün əsl mənasında onların üzünə alın açıq baxa bilək. Onların bizə əmanət qoyduqlarına hörmətlə yanaşaq. Bu da birlik əsasında olacaq. Nə səndən, nə məndən, nə ondan, nə digərindən yox. Elə birliyimizdən asılı olacaq. Bu birliyimizi Tanrı qorusun. Və bugündən sonra da elə gənclər yetişdirməliyik ki, doğrudan da onlar həmin şəhid olan bizim belə deyək də mərd, igid oğullarımız kimi vətənini, bayrağını sevən, vətənpərvər tarixini belə deyək də tarixinə hörmət qoyan gənclər olsun. Bunun da ən böyük məsuliyyəti. Qalibiyyətə yarışan gənclik böyüməlidir. Bəli, yəni ki, bu da ki, bizim belə deyək də həmişə bunu vurğuluyuruq ki, dövlət tərəfindən bugün böyük bir onlar üçün şərait yaradılıb. Yəni, bu şəraitdən istifadə eləyən də, yararlanan da bizim o qədər gözəl gənclərimiz var ki, biz həftədə bir dəfə də olsun onları dəvət eləyirik və onların gələcək planları, onların bugünlərin arzuları nələrdir. Bax, onlar haqqında danışırıq, müzakirələrimiz olur. Doğrudan da görürük ki, əgər bugün bizim belə gənclərimiz varsa, bugün sizin sayənizdə bu cür gənclər yetişirsə, nə xoş bizim halımıza. Yəni, bugün belə deyək də, tarix yaşayan, gözləri ilə görən gənclərimiz var ki, daha maraqlıdırlar tarixə və biz çalışmalıyıq ki, bugündən sonra yetişən uşaqları o gənclər timsalında elə vətənpərvər, vətənini sevən, vətənini qoruyan, vətən uğrunda belə deyək, hər birimiz canımızı verməyə hazırıq. Yəni elə oğullar yetişsin. Bəli. Bəli, biraz kövrək nöqtəyə toxunanda hər birimiz fikrə gedirik. Ancaq yenə deyirəm, biz o zəfəri çaldıq, biz o qələbəyə imza attıq. Taciə xanımın indi bir mesajı var, səhv eləmirəmsə, həm elə o mesajla o Dekabr məktubdur. Dekabr ərəfəsində psixoloji məktub yazdıq. Bəli, çünki doğrudan da hər birimiz arzuluyuruq, sağlıq, huzur filan. Amma bu məktubda bizim bir ilimizin sanki bir hesabatı var. Yəni, buradakı cümlələr hər birimizin həyatından yəni, yazılır ilk öncə və axırda da sözsüz ki, təbrikimiz. Salam, əziz sən. Artıq köhnə ilin son günlərini arxada qoyursan. Bir böyük həyat yaşadın. Elə geridə qalan günlər də onun bir parçası oldu. Bəlkə bir yerlərdə üzüldün, bir yerdə büdrədin, tərəddüd etdin, aldadıldın, yanıldın. Bunlar səni məyus etdi. Ancaq fərqinə varmalı olduğun bir şey var. Həyatda hər şey olması gərəkdiyi zamanda və olması gərəkdiyi kimi olur. Bizə sadəcə dərsi qalır. İncidildiyimiz insanlara daxilimizdə qəzəb və ya təəssüf hissi yaranır. Amma unutma, həyat dərsdirsə, rastlaşdığımız insanlar da bu dərsdə bizim pis və ya yaxşı müəllimlərimizdir. Hətta pis müəllimə belə verdiyi dərsə görə təşəkkür etmək lazımdır. Çünki o dərslər bizi böyüdür, təkamül etdirir. Dostum, yeni il daha iddialı başlanılmalıdır.
Dünən burada deyildin. Bugün gəldiyin yer belə sənin şah əsərindir. Uğurlarını gör, həyata güvən. Dəyişdirə biləcəyin qədər nöqtələr üçün qollarını çirmələ, dəyişdirilməsi mümkün olmayan məqamları isə olduğu kimi qəbul et. Çünki tək qalib olmalı olduğun məqam orada gizlənməyib. Həyat bir teatr səhnəsidir. Oyuna girmək lazım olanda girər, lazım olmayanda çıxarıq. Öz həyatının səhnəsində baş rolda elə özün ol. Xoşbəxtliyini yaşa. Qorxularından fayda al. Ehtiyatlanmağı öyrən. Çünki qorxduğun şey başına gələndə inan ki, bu qədər qorxmaq lazım olmadığını görəcəksən. Müsbət düşüncələrə köklən. İşdir, birdən pis fikirlər gəlsə, onlardan qaçma. Üzləş, çöz və özünü tap. Həyatda ən böyük tapıntı insanın özünü tapmasıdır. Özünlə səmimi ol, özünü sev. Heç kimdən heç nə gözləmə. Çünki sən başqalarında özünü sevdiyin qədərsən. Payına düşəni al bu həyatdan. Sağlıq, huzur, bolluq, bərəkət, sevgi, hörmət, uğur. Qapını aç, ruhuna dolur. Sevgi ilə al və qəbul et. Yeni ilə, yeni duyğularla başlamağını diləyən psixoloqun Taycə Mehdisoy. Təşəkkür. Çox sağ olun. Çox gözəl arzulardır. Doğrudan da bayram gəldikdə indi biz hər şeydən danışdıq. Ən sevdiyimiz insanlar tərəfindən həm hədiyyə gözləyirik, həm də çalışırıq ki, onlara hədiyyə verək. Doğrudan da bu cür hədiyyəni mən qiymətsiz sayardım ki, insan düzdür, hər hansı bir hədiyyəni aldıqda sevinir, üzü gülür. Yəni, həmin insan ona daha da doğmalaşır. Onun kiçik olsun, böyük olsun, ancaq belə bir məktub alıb, o misraları oxuyub, onu sən öz həyatında belə, deyək də, həyata keçirsən bu yeni ildə, ondan böyük hədiyyə məncə olmaz. Təşəkkürlər. Yəni onun belə deyək də bəzi insanlar daha böyük, daha siz yaxşı bilərsiniz. İmamverdi müəllim, sizin uşaqlar yəqin ki, Allah saxlasınlar, daha böyük hədiyyələr, hə? İstəyirlər uşaqlarım belə deyək də gəldim sizə keçdim. Elə hamının arzu etdiyi il boyu planlaşdırdığı ki, valideynlərimin istədiyi kimi evlad olum, valideynlərimin istədiyi kimi, məsəl üçün, təlimdə, təhsildə özümü göstərim, onlardan daha böyük hədiyyə istəyim. Yəni, bugünkü gəncliyin ən çox istəyi bu olur. Ancaq doğrudan da çox gözəl, çox həssas, çox belə insana toxunan bir şeydir, belə bir şey. Bütün valideynlər eləsə, tək indi məsəl üçün siz bunu bir psixoloq xanım kimi doğrudan gözəl sözləri, cümlələri, muncuq kimi, mirvari kimi elə gözəl düzmüşsünüz ki, insanın ürəyini elə bilir ki, yağ kimi yatır və insan öz-özünə sual verir ki, niyə mən bunları öz həyatımda həyata keçirməyim? Bəli. Mənim üçün ən böyük hədiyyə kitabdır, sözdür. Dahi Nizami yazır ki, sözdür həm köhnə şey, həm də təzə şey. Sözdən bəhs edilir zaman-zaman, hey, varlığın anası doğmamış inan, sözdən gözəl övlad, şahiddir cahan. Bəli, söz qiymətli bir şeydir. Təzə xanım, bu sözlərə görə sizə dərin təşəkkür bildirirəm. Təşəkkür edirəm. Məni tanıyan insanlar da elə, üzülsün, övladlarım da tanıyan ətrafda bilir ki, mənim ən çox sevdiyim hədiyə kitabdır. Mən hədiyə alanda da kitab olmağı sevirəm. Hədiyə verəndə də kitab hədiyə verməkdir. Buradan artıq siz yeni il üçün hədiyə olaraq mesajınızı ötürdünüz. Yəni, artıq sizə yaxın olan insanlar hədiyə seçməkdə çətinlik çəkməyəcəkdir. Hədiyə ümumiyyətlə necə seçilməlidir? İnsanın xasiyyətinə, xüsusiyyəti, xarakterinə görəmi? Bu haqda danışacaq, ancaq bizim fasiləmizdən sonra, qısa aradan sonra davam edəcəyik. Bəli, hədiyyələr haqqında qalmışdıq ki, bayramın da bir belə deyək də, bayramdan belə deyək, gözlədiyimiz o hədiyyələrdir ki, ən sevdiyimiz insanlara həm hədiyyə vermək, həm də hədiyyə almaq istəyirik. İndi bəzi insanlar var ki, bu hədiyyə almaqla belə deyək də, qəbul eləməyə daha çox sevirlər, nəinki almağı. Bu tipajları biraz müqayisə eləyək, Taciyə xanım. Və önəmlidirmi bu hədiyyələri insanlara bayram günlərində, məsəl üçün, vermək və bunun vacibliyi nədir, insanlara təsiri nədir? Hədiyyə ümumiyyətlə insanlarda gülüş yaradır. Anılırsan, yaddaşımdasan, sənin üçün nəsə edirəm,
cibimden, zamanımla, nə bilim, hansısa bir məndə nəsə varsa ondan sənə pay verirəm anlamındadır. Özəl hiss olunur həmin insan. Hədiyə verəndə düzdür, İmam Verdi müəllim söylədiyi kimi, mən də kitab hədiyəsini çox sevirəm, eyni zamanda kitab hədiyə etməyi. Amma hədiyə verdiyimiz adamın orada istəyi və zövqü nəzərə alınmalıdır. Çünki hədiyəni ona görə verir ki, ondan bəhrələnsin sözün əsl mənasında. Əgər o kitabı oxumağa hazır deyilsə, o kitabı bir kənarda saxlamış olacaq və onu mən özümə və verdiyim hədiyə qarşıda bir hörmətsizlik kimi görərəm. Mən həmişə söyləyirəm ki, heç vaxt şairlərdən, yazıçılardan, müəllifin özündən kitabını hədiyə gözləmirəm. Niyə gözləmirəm və mən nə zamansa inşallah kitabımı çıxartsam, heç kimə hədiyə verməyəcəm. Onu əldə etmək öz istəməlidir. Sözsüz ki, indi kitablarımız elə bir dəyərdir. Onda yəqin ki, imza günü siz imza təşkil eləyərsiniz ki, kim almaq istəsə özü. Bəli, kitabı alıb orada. Bəli. Çünki müəllifin özündən kitabı aldıqda mən sevirəm ki, o müəllifin orada bir imzası olsun. İmza olsun, amma siz bəli. Onu alasınız. O bilirsiniz niyə? Çünki mən onu sizə hədiyə versəm, sadəcə məndən almış kimi edə bilərsiniz də. Onu oxumaq istəməyəcəksinizsə, axı biz iddialı oluruq alanda və mən belə deyim, mən narahat oluram ki, mənim müəllif olduğum kitabım kiminsə şkafında sadəcə yer tutur. Onu hətta ən yaxınlarıma belə hədiyyə vermərəm. Alarsa, gətirərsə imzalayaram. Başqa nəsə həmin mənə verdiyi məbləğin müqabilində ona başqa hədiyyə alaram. Amma o kitabımı almasını özüm belə deyim, səbirsizliklə gözləyərəm. Çünki o mənim sözümə, o mənim zehnimə verdiyi dəyər kimi hiss edərəm. Amma bizim qarşımızdakı uşaqlarımıza hədiyyə eyni zamanda nümunə olaraq göstərilməlidir. Uşaqların hədiyyə, həyatdan aldıqlarını bizlərdən götürdüklər nümunələrlə nizamlanır deyə. Onların hər istədiyi əgər bizə uyğun şəraitdə deyilsə, biraz ona fikir vermək lazımdır. Sözsüz ki, uşağı da psixoloji hazırlamaq. Əgər onun istədiyi bir oyuncağın yanında o kitabı ona hədiyyə etsək, daha gözəl olar ki, həm sənə hədiyyənin nə olduğunu təqdim edirəm, həm də sənin istəyini nəzərə almış oluram. Amma hədiyyə gülüşdür. Bir-birinizdən hədiyyə verməyi, almağı özünüzə rəva bilin. Əksər hallarda sizin söylədiyiniz kimi də olur ki, mən hədiyyə qəbul eləməyi xoşlamıram, amma istəyirəm ki, alım. Balansı pozmayın. Çünki siz də o hədiyyələri almağa layiqsiz, ən gözəl hədiyyələrə layiqsiz. Elə bir insan bu həyat ola bilərmi ki? Bəli, ola bilər. Yəni, o əslində, psixologiyada olan rəva görmür, özünə rəva görmür. Özünü sevmədiyi üçün və başqalarına hədiyyə edəndə sadəcə başqasının sevgisini elə bil o hədiyyə ilə almaq istəyir. Onun ürəyində o hədiyyə ilə taxt qurmaq istəyir. Sadəcə məni də gör. Mən sənin üçün nəsə eləyirəm, təkcə mən səni görürəm yox. Ona görə hədiyyələşməyin özü belə səmimi olmalıdır. Nəinki onun ürəyində taxt qurmaq, əlbəttə ki, hədiyyə unudulmaz bir abu-hava yarada bilir, amma özünüzə də layiq görün. Çünki balans ədalət prinsipi deməkdir. O başqalarına necə tətbiq olunursa, bizim özümüzə də elə tətbiq olunmalıdır. Muxtar müəllim, siz necə hədiyyə daha çox almağı mı sevirsiniz, yoxsa hədiyyə verməyi mi çox sevirsiniz və hədiyyə olaraq sizin üçün nədir? Muxtar müəllimi nə ilə belə deyək də sevindirə bilərik ki, hansı hədiyyə ilə sevindirə bilərlər? Mən bir söz deyim, biraz çox maraqlı sözdür. Yəni 1961-ci il, günəş ilin. Günəş daha çox işıq saçmağı xoşlayır. Mən həmişə hədiyyə vermişəm, həmişə. Özü çox böyük əvvəl verilişimizdə hədiyyələr. Daha məni qınlayırlar ki, belə hədiyyə olar, belə bəxş olar. Mən bunu deyirəm, fəlsəfi baxımdan eləmişəm həmişə ki, millət xətirinə, yəni ki, o Qarabağ məsələsinə, gələcək nəsillərə örnək olsun. Belə bir fikirlər elədmişəm. Ümumiyyətlə, çox sevirəm ki, məsələn, nəsə hədiyyə etmək. Ən çox sevirəm küsürləri barışdırmaq, o da hədiyyədir. Yəni, yeni ildə də bunu arzulayıram ki, nə qədər... O hədiyyəni hər insan bacarmaq. Gülüş də hədiyyədir də. Hə, etdiyiniz hədiyyəni hər insanlar əksinə istəyirlər ki, həmin insanlar arasında biraz ayrılıq olsun. Mənim bürcüm də elə lider bürcüdür, şir bürcüdür. Mən bunu haradasa bir 78-ci ildən bilirəm. Yəni, bu vaxtla maraqlanmışam. Və başa düşdüm ki, indi də bu yaxından bir psixoloji bir məsələ ilə bağlı mənə bir gənc müraciət eləmişdi. Yəqin indi o verilişə baxacaq. Baxdım ki, onun 14 yaşı var idi. Bir 5 gün bundan qabaq mənim yanımda psixoloji belə deyək ki, məsləhətə gətirmişlər. Baxdım ki, 14 yaşında mən necə idimsə, həmin oğlan da odur. Deyək ki, mən prezident olacaq. Deyirəm ki, inşallah olarsam. Uşaqdır da.
O şirpucuların kalbinden çok güçlü şeyler keçir. İndi sözsüz şams ola bilmez. Prezident bir tane olur da. Yani dəyərisi, savadlısı dünya maştabında tanınmış belə. Ama uşağın arzularını deyilir. Tez özüm yadıma düşdüm ki, mən də 14 yaşında, 17 yaşında o lider karşısına ilerleyeceğim. Ve istəyirsən ki, bu jestleri etməklə daha yaxşı özünü cəmiyyətdə göstərsin ki, mən də varam. Yani bu normaldır. Ben bunu belə karşıladım. Ama ben neçə də məsəl üçün yoldaşlarla söhbət edəndə deyir ki, sən neynəmsən? Bu boyda diyorlar. Deyirəm ki, bu deməli buçdan da irəli gələ bilər. Mən belə bir hər kəsdən də individual məsəl üçün hər bir şəxsin mən belə deyim də intellekt səviyyəsindən irəli gəlir. Egoist adam var ki, adama mətər üçün salamı da vermək istəmiş. Elə bir nəsə itirir. Aslında Allah salamıdır. Bəli. Ona görə də mən hər kəsə bu yeni ildə mən neçə də ailəni xoşbəxt edəmişəm. Sonra onun bunlar barışandan sonra onların valideyninin mənə yaxınlaşır. 5 ildən sonra gəlib məni tapıb məclisdə. Onların o xoş sözlərini işləndə elə bir həmin yaxşılığı mən özüm yaşamışam. Bununla gözəl bir iş görmüşəm ki, sən mənim elə bir dostuna demişəm ki, get ailəndən barış. Bu müvəqqəti problemlərdir. Sonra bir 5 ildən sonra onun qaynatası gəlib, sən mənim qızımı xoşbəxt elədin. Çox sağ ol. O qədər xoş sözlər dedi. Yəni demək istəyirəm ki, bu mirangdır. Yaxşılığın da nəticəsi Allah tərəfindən insan özünə qayıdır. Bayaq söz dedi ki, insanlar necə olur cavan qalır? Ona görə ki, necə olur belə deyək də xoş sifət qalır? O yaxşı əməllərin nəticəsində baş verir. İnanın. O xoş bir sözün sizə qayıtması neçə ildən sonra olursa olsun, o insana bir gözəl bir abu hava verir. Vallahi onun sözlə ifadə edilmir. İnsanlar deməli gənc yaşadan bu imiş. Mən belə başa düşürüm, Allahın da olsun. Yəni ki, bunu elə bil ki, hər kəs indi bu yolu keçsə daha yaxşı olar. Mən hamı, bütün gənclərimizə, bütün millətimizə bu barışmaq, barış, küsürlərə barış, bunları arzu edirəm. Yeni ildə xoşbəxtlik arzu edirəm ki, bunlar bu gözəl, bu bayaq danışdığımız fəlsəfələri dərk etsinlər, onlardan nəticə çıxasın. Düzdür, bu fəlsəfələri inan, illərlə gecələr yatmayıb əldə eləmişik. Elə xanım da, inanın. Yəni siz illərinizi sərf eləmişsiniz, ancaq burada hazır informasiyanı, bəli, biz informasiyanı veririk. Mən həmişə deyirdim ki, niyə bizdə, məsəl üçün, fikirləşirdim əvvəllər. Niyə bizim axsaqqallar bizə belə şeylər öyrətmir? Sonra fikirləşdim ki, bu, belə deyək də, bu Azərbaycan ədəbiyyatı deyil. Bu, belə deyək ki, xarici ədəbiyyatdır, bu interpretasiya olunubdur. Rusiya, yəni Zygmunt Freud, Avstriyanın psixologu olubdur. Yəni demək istəyirəm ki, biz gözləyə bilmərik də hər şeyi. Məsələn, nizamımız var, fəxr olunmasıdır, doğrudan da bütün dünya bir neçə dildə tərcümə olunub. Görün, bu adamın o dahiliyinə baxın ki, nə qədər gözəllikdir, bu, böyük bir kitabxananın məhsulu olur Nizami Gəncəvi, elə özü oturub, heç kəs şəxsiyyət kimi doğulmur. O şəxsiyyət ancaq oxuyur, özünə nəzarət və müəyyən o bilik əldə etdikdən sonra şəxsiyyətə çevrilir. Nizami şeyx deyirdilər, şeyx Nizami, yəni ki, o biliyindən ən zirvələrdə durur, şahlardan, görün də tarixdə nə deməkdir. Və onu vermək bacarılır. O, onun ürəyinin böyüklüyüdür. Adam var, bir dənə informasiya alınmazsa. Elə bilir ki, dünya dağılacaq. Hansı ki, bu əsər yazmaq, hansı kitab xatirə qoymaq, o şəxsiyyətin böyüklüyüdür. Sözsüz ki, kitab yazmaq xatirinə yox, həqiqi mənada millətini sevib, yəni ki, belə deyək, dünyanı sevib. Biz insanlar hamımız, nə olsun ki, belə deyək ki, hələmiz bir, belə deyək ki, millətdən, amma sonra hamımız, Adam və həvvanın evlatları, hamı qohumdur, əqrabadır, yəni belədir də, belə dərini fikirləşsə ilə Azərbaycanın hamısı bir-birinə qohumdur. Yəni biz yaxşı bir iş eləyiriksə, elə biz öz ətrafımız üçün qohumumuz eləyirik və bundan belə deyək ki, özümüzdən vəcdə gəlməməliyik, davam etdirməliyik, bu qədər. Erik Fromm deyək ki, sizin sözünüzə qüvvət, Zümrüt Beytdən dediniz, Erik Fromm deyək ki, Nizami Gəncəvi insandan danışan zaman psixoloq, Cəmiyyətdən danışan zaman filosofdur. Filosof, bəli. Eğer yaxşılığı əzəldən adət etsən özünə, yaxşılığın hər yanda qapı açar üzünə. O dediyiniz kimi həyat... Fəlsəfə özünə qayıdır, bəli, o bumerangdır. Bumerangdır. Hər bir yaxşılıq, insan yaxşılıq eləyirsə, 5 il keçir, 10 il keçir, inanın, biz bir dəfə
İran'a gedirdim. Yolda elə bir hadisəyə rastlaşdıq ki, inanın. Deməli bizdə institutda bir oğlan oxuyurdu. Çox vətənpərvər, bizi vətənpərvər ruhunda tərbiyə edirdi. Allah rəhmət eləsin, indi rəhmətə gedir. O vaxt bizim 26-27-də, bu 42 yaş vardı, biz aksakallıq eləyirdi. Və bizə o qədər yaxşı yollar, belə insanın keyfiyyətlər izah eləyirdi. Biz bunu hamı çox sevdi buna görə. Və hər bir insan dara düşəndə Elqərəbanda Allah rəhmət eləsin, oğlan idi. Hər kəsə öz qardaşı kimi yanaşardı. Hər kəsin yaxın dostlarından gedir, o problemini həll eləyərdi. Bir günləri iş elə gətirdi ki, mən İran köprüyündən keçəndə gördüm bir xanımın əlində ticarət üçün 5-6 sumkası var. Hamıya xahiş edirik, bunu keçirin də nə olar. İndi heç kim də keçirmir. Mən fikirləşdim ki, Azərbaycan xanım da kömək eləyir. Dedim, verin, mən kömək eləyim, keçirim. Xanım dedi ki, birinə nə qədər 50 dollar verərəm. Dedim, valla heç nə lazımdır, keçirim. Məsələn, bunun AKS-i 6 dənə, 8 sumkası var, yekə bacım qabıladı. Hamısını kömək elədik İranın vətəndaşından. Orada da kömlükdə qoymadıq pul almağı. Burada da hamısını dəyər dəyməzə ora keçirdik. Xanıma təhvil verdik. İndi xanım əl çəkmiş ki, mən sizə bir yemək alayım. Heç olmasa İran kömlüyünə 50 dollar verirsiniz. Dedim, Allah haqqı ora da vermədik. Vermədik ki, yəni siz çörək aparsınız da. Həkimdir, pus gedir orada satmağa da görünür, əri rəhmətə gedir. Xanım, biz kömək elədik də sizə. Dedi, heç olmasa bir yemək alayım. Dedi, yox, biz dedik, axırı sual. Sonra dedim, xanım, siz harada yaşayırsınız? Hardansınız? Dedi, Qazaxdan. Adını dedi. Baxdım ki, həmin o bizim ən çox sevdiyimiz o dostumuzun xalasıdır. O qədər sevindim ki, gör, biz kimə kömək eləmiş. Yəni, bu mirakdır, yəni, onun yaxşılığını biz o xalasıdır. O qədər sevindim. Mən dedim ki, siz inanmışsınız. Hardasa da biraz rahatlar. Həmin şeydir. Yəni, siz Azərbaycan... az olsa belə haqq ödədiniz. Bəli, o qədər adama xoş təsirat bağışdı. Ona görə də hər bir yaxşılıq sonda insanın özünə qayıdır. Ha, buyurun. Mən bayaq siz də dediniz, barışdırmaq. O barışdırmaq biraz necə deyirlər, təhlükəli, məsuliyyətli məsələdir. İnsan barışdıranda belə bilməlidir ki, kimi barışdırır. Bunun psixoloji durumu nədir? Mən bir dəfə elə barışdırmışam, Başınız iş gəlir. İndiyənə qədər də başıma döyürəm ki, naxaq. Çünki o başqa şeylə bitdi onun axırı. Yox, orada bizə psixoloji... Bəzi vaxt insan var ki, elə baxıb, dayıcaq, amma onlar elə ayrılmağa məsləhətdir, bayaq dedi. Yəni, uyğun gəlmişdə deməli... Ancaq siz yenə də yaxşılığınızı eləmişsiniz. Bax, əgər məsələn, sizə orada ehtiyac var idisa, siz onu etməsəydiniz, həmin insanların aqibəti sonunda nə olursa olsun, siz bir ömür boyu, bilmirəm, Pacaxam, siz münasibətinizi bildirərsiniz, mən bir insan olaraq yanaşmam deyirəm ki, onun peşmanlığını çəkərdiniz ki, bəlkə də mən onların arasında bir sülh yaratsaydım, onlara köməkliyə eləsəydim, hər şey yaxşı ola bilərdi. Siz rahat olun. O insanlar indi arasında yenidən hansısa problem yaranıbsa, yaşayıblarsa, artıq onların bugünkü təkamül prosesləri keçirməlidir. Biraz hüquqi savadım olmalı. Məsələni araşdırdım ki, nə baş verir. Dedi ki, əslində anamla yola getmir. Bacımla dedim, bacınız da var, ananız da var. Da o evdə gəlin söz deyə bilməz ki, iki nəfər ana ilə bacı birləşdirsə, gəlinə paytaş çatmaz. Bunu deyəndə o qədər güldü ki, yəni elə bir fəlsəfə var. Dedim, bəli. Ana bacı qızından keçmir, qız da anadan keçmir, gəlin yad qalır. Siz kökündən həll edin. Onların başlamışsın. Dövləti də, hakimiyyəti də əldən vermək istəmirlər. Hə, vermirlər. Demək, baxırlar ki, bir yadızı. Sədə burada oğlan yerində döyülür. Yox, bu sizmi? Anasını da çox istəyir, bacısını da. Yox, çox istəyir. Balans. Mən dedim ki, bu məsələ budur ki, bu məsələnin həlli. İndi bacınız da özü istəyirəm dönə-dönə. Əgər ərə getməyibsə, mümkündür. O ərə getsəydi, gənə bu xoşbəhlik məsələsi həll olunardı. İndi o özündə qısqançlıq baxır ki, bu yad qızı xoşbəxt olub, mən qalmışam. O da deyə bilmir və son bir proseslərdə bu üzə çıxır. Mən deyəm, yaxşısı budur ki, sən də ki, balam var, qayıt ailənə. Valla, budur ki, mənə bir də belə demə, deyim ki, yox, qayıt ki, yaxşı olacaq. Vaxt gələcək, özün başa düşəcəksən. İki dənə gözəl balon. Yəni də 5 dəqiqədə bir də mənim maşınım var idi. Gedək bir ballarla görüşüm, gedək. Ha, dedim, axırsan ailənlə qoğuşda. Mən də tanımıram ailəsini. Dedim, əgər burada başqa bir problem yoxdursa, dedi, o elə belə problem yoxdur. Dedim, onda sən böyük bir səhv edin. Yəni, doğrudan da böyük problem yox idi. O iki nəfər birləşib, bütün gün evdə konflikt yaradırdılar. Bu da yazıb bezib gəlini qovalamışdı. Sonra da getdi, amma ayrıldılar da, ayrı yaşadılar.
Yani el aleler var ki, intellekti. Bu el aleler var ki. Bütün davalar serbestliğe hizmet edilmiş. Yok, bir de intellekli alelerde hiçbir problem yok. Naburut orada sevinç daha çoktu. Ama o ki, böyle deyelim de, bazı aleler var ki, problem, böyle intellekt seviyesi çok aşağıdı. Bunlar bunu hiç vaat edilebilmiyor. Ondan geldi sebep. Buyurun. Demək olar ki, verilişimizin sonuna yavaş-yavaş yaxınlaşırıq. Sonda elə tək-tək istəyirsiniz arzularınızı, istəklərinizi və bütün bu dövlətimizə, xalqımıza, ümumi biz danışdıq, bütün arzu istəklər səsləndi. Ancaq son olaraq, yekun olaraq, yəqin ki, nəsə bir yenə də deyəcək sözünüz var. Siz buyurun, tək-tək ifadə eləyin, sonra isə musiqimizdən bitirək bugünkü verilişimizdə. Buyurun, Taciye xan. Bildirdim deyə, yoldaşların vaxtına girmək istəmirəm. Sadəcə özünüz olun, huzurlu olun və həyatınızda baş verən hadisələrə doğru güzgü tutmağı bacarın. Ətrafınızda olan insanlarla balanslı, gözəl, rahat münasibət istəyirsinizsə, özünüzlə barışıq olun. Hər şeydən öncə, özü ilə müharibədə olan insan heç vaxt başqaları ilə mehriban ola bilməz. Nə ilin bugünü, nə sabahı, nə də bundan sonraki dövrlərdə. Əl-ələ verib özünüzlə barışmağı bacarın, özünüzü qucaqlamağı bacarın, özünüzə sığal çəkməyi bacarın, özünüzün keçmişinizə yumuşaq toxunub oradakı balacanı doğru böyütməyi bacarın. Heç kəsdən müharibə şəraitində olmayın və günahlandırmayın. Valideynlərinizdən tutmuş, həyatınızdakı insanların valideynləri, övladlarınız, iş həyatı, günahlandırma nifaq toxumunun ən bariz nümunəsidir. Günahlandırdıqca o sizin qara siyahınızda olmuş olacaq. Qara siyahda kimin adının olmasından aslı olmayaraq, o siyahı səndədirsə, bədlik sənin ruhunu basmış olacaq. Həyatda bu qədər rənglər varkən, o rənglərdən istifadə edib, öz həyatımızı boyamağa daha çox ehtiyac var. Bayramınız mübarək. Deməli, o müharibə rejimindən çıxıb siyahımızı dəyişməliyik və 2023-cü ilə Al-Alvan siyahı ilə girməliyik. Al-Alvan siyahı ilə və sabahı elə açmalıyıq ki, düzdür, biz onu unuda bilmərik ki, biz bunları yaşamamışıq. Ancaq yaşamamış kimi də, niyə unuduruq ki? Deyək də, geriyə baxmayaq, geridə qalmayaq. Bilirsiniz, bugün gözəl addımlarla yeriyirik, amma oturub ağlayırıq ki, görəsən mən niyə yeriməyə başlayanda büdürədim. Biz ağlamırıq, çünki o büdürəməklər, o iməkləmələr, ayaq üstə dura bilməyib, tuta bilmələr bugün gözəl yerişimizin məğzi idi, artıq onun orta göbəyidir. İndi həyatdakı bütün büdürəmələrimiz təkamül prosesindən keçib bizə bunu yetişdirməli idi. Onun üçün həyatımızda baş verən bütün hadisələrə, o hadisələrdə bizə hətta negativ təsir edən insanlara belə təşəkkür etməyə bacarmalıyıq ki, hamınız birləşib mənim yetişməmə xidmət etdiniz. Təşəkkürlər. Buyurun, Muxtar müəllim. Xanım çox düzgün vurğuladı. Mən həmişə bu fikirdə olmuşam ki, insan hansı vaxtlarda belə deyə əsəb olur. Yəni ki, öz fikrinə uyğun olmayan bir fikir eşidəndə, yəni kəskin etirazla. Və tutaq ki, bir hərəkəti görür ki, kimsə düzgün eləmədi, onda etiraz eləyir. Bunlar hamısı insanın subyektiv fikri olur da. O birisi insan. Elə bilir ki, nəsə eləyirsə, o düz eləyir. Onun da gördüyü iş. Yəni, hərə bir çərçivədən baxır. Dünyada üç əsas prinsip var da. Biri uşaqdır deyib uşağa baş qoşmamaq. Biri çox yaşlıdır, qocadır, buna fikir verməmək. Biri də savadsızdır, gənə fikir. Deməli, kimə onda qalır evlənmək? Heç kimə. Sadə bir şeydir ki, biri uşaqdır, uşağın evlənmək ilə uşağa qoşulmaq olmaz. Uşağa uşaqdır da. Bir də qocadır, yaşlıdır, onu deyərsən, xətirinə deyərsən, infak keçirər, səhv başa düşər. Bir də ki, savadı yoxdur, bir qanmaz adama nə deyərsən, ona görə baş qoşulmaq. Və çalışıb o nöqsanları görməmək. İnsanlarda yaxşı tərəfi görməyə bacarmaqlar çoxdur. Biz elə ancaq çalışmışıq ki, negativ görək, tapaq bəzi psixologiyada. Amma yaxşı işlərini görməklə. Hər kəsin bir yüzə yaxın yaxşı işi var. Yaxşı danışığı var, yaxşı qabiliyyəti var. Ən azından cəmiyyətdə özünü aparması var. Bunları görmək lazımdır. Yaxşı tərəfini görmək lazımdır. O negativ də ki, həmişə ola bilər, hər kəsdə ola bilər. Ona göz yummaq lazımdır. Çünki o ya onun intellekti, yox, bilirsiniz, ya intellektdən irəli gəlir, ya da ki, qanmamazlıqdan irəli gəlir. Ona görə də hər şeyə qarşı siz bilməlisiniz ki, vurduğunuz zərbə, özünüzə vurduğunuz o nervi deyirlər də, o nə qədər sizin ömrünüzü qısaldır. Ona görə dəyməz. Ona görə arzulayıram ki, insanları sevmək lazımdır. Deyir ki,
Bir de sevenler kör olmak lazım. Doğrudan elədir. İnsanın varlığını sevmək lazımdır. Quranda da var. Yani ki, Allah'ı sevmək, belə deyək ki, atanı sevmək, belə də ailəni sevmək. Bu sevməsən mümkün deyil. Biz sevməliyik. Bu dünya qanunlarıdır. Bunu əgər riayət edəcəksə, bu bizə xoşbəxtlik gətirəcək. Bu qədər arzulayıram sizin hamınıza. Xoş günlər. Çox sağ olun. Buyurun, sağ olun. İmam verdi müəllim. Yəni, mən Nizami Gəncəvinin nəsihətinlə bitirmək istəyirəm sözümü. Yəni onu demək istəyirəm. Buyurun. Ülviyyət timsalı tək ucalmağa çalışsan, ülviyyət göylərindən öc almağa çalışsan. Ülvi eşqə can atar əsr insan cahanda, bəşər ülvi eşqi ilə yaradıb şən cahanda. Uzaq görən kəsləri zövqü səfa ucaldıb, əhdinə sadiqliyi əhdə vəfa ucaldıb. Sadaqət kəmərini öz belindən açmasan, əhdinə sadiqlikdən ömrün boyu qaçmasan. İlan qaşlı kəmərdir, gör ki, nədir qisməti? Xəzinələr küncündə, viranələr küncündə xəzinədir qisməti. Göyün tacı qəməri, günəşidir əzəldən. Qövsü quzeh belinin kəməridir əzəldən. Kim hünər köhlənini cilovlaya bilibdir? Diləyən ovlağında ov ovlaya bilibdir. Arının mumu ilə ki, yaşayır haçandı şam, qaranlığa şöylələr, tacından şöylələr saçandı şam. İnşallah, mən istəyərəm ki, qaranlığa hər zaman tacımızdan şöylələr saçaq. Çox sağ olun. Teşekkürler. Bayramımız mübarək olsun. Herkesin bayramı mübarək. Ve güzel bir musiqi ilə də bugünkü verilişimizi bitirib. Çox yaraşır rəqs eləmə, bəzəyirsən bu yeri rəqs elə. Nə gözəl, nə qəşəy, sənə çox-çox yaraşır rəqs eləmə, bəzəyirsən bu yeri rəqs elə. Əlləri qaldır havaya, əlləri qaldır havaya, rəqs elə öz keyfini tut. Çox eyləmə,